Salam əziz Miqve sertifikasiya hazırlaşan müəllimlər, hamınız üçün xeyirli uğurlu olsun. Mən bugün sizə tam 2024 test bankından olan təlimin forma və modelləri mövzusunu testlərini izah edəcəm. Zəhmət olmasa kanalımıza abunə olmağı, videolarımızı bəyənib şərh yazmağı unutmayasınız və onlayn sürət qruplarımıza qoşulmaq istəyənlər 055 468 8924 nömrəli WhatsApp nömrəmə yaza bilərlər. Hamınız üçün bir daha xeyirli uğurlu olsun, xeyrini görəsiniz. Başlayaq testlərimizə vaxt itirmədən. Bizdə nədən danışır, yəni mövzumuz nədir? Təlimin forma və modelləri. Başlayaq birinci sualdan. Klasteri tamamlamayan cavabı müəyyən edin deyil. Asinxron tədrisdə diskussiya üçün onlayn forumlar təşkil edə bilər, öyrənmə şagirdləri uyğun zamanda baş verir. Ümumiyyətlə, asinxron nədir? Asinxron, ümumiyyətlə, şagirdlərə uyğun zamanda, uyğun vaxtda olan bir təhsil formasıdır. Əvvəlcədən hazırlanmış video çarxlar veririk, metakognitiv bacarıqları inkişaf elətdiririk, onlayn müzakirələr, onlayn forumlar, uşaqların özünə uyğun rahat vaxtda dərsə cəlb olunması, lazım olanda canlı onlayn görüşlərdə keçirtmək, müxtəlif məkan, müxtəlif vaxt anlayışı sırf asinxrondadır. Həmçinin daha dərindən düşünmə, güclü motivasiya, özünü idarə etmə bacarığı, vaxt idarə edə bilmək, şagirdin öz-özünə cədvəl tərtib eləməsi, ümumiyyətlə bu, eyni zamanda, eyni məkanda olmayan bir metakognitiv bacarığın formalaşdığı bir təhsildir. Yəni, şagirdlərə konsepti daha dərindən düşünməsi üçün lazımı qədər vaxt vermək asinxrondadır. Virtual qrup, virtual platforma asinxrondadır. Yəni, bu dediklərinin hamısı asinxronun açar sözlərdir. Deməli, asinxronda deməli necə olur? Məsələn, mən bu dərsə ilə sizə hazırlayıram, videonu yüklürəm, siz onu istədiyiniz vaxtda baxırsınız. Bunun elə özü asinxrondur. Amma Zoom-la canlı-canlı üzbəyüz görüşmək bu sinxrondur. İndi anda nə deyir? Şagirdlər əvvəlcədən hazırlanmış video çarxılara bir neçə dəfə baxmaq imkanı qazanırlar. Əlbəttə ki, incə deyir, asinxronda nədir? Yəni, bu tədris təhsil formasında uşaqlara əvvəlcədən dərsi videonu hazırlayırıq. Mənim elə hazırladığım, bunu hazırlayıram, yüklürəm, siz də buna baxırıb yararlanırsınız. Amma bu tədris formasına uyğunlaşmaq ilk vaxtlar uşaqlar üçün də çətinlik yarada bilər, onu da deyim. Həm də ki, araşdırma, təhlil aparmaq bu asinxronda daha çox vaxt aparır. Deməli, A aiddir, bizdən aid olmayan istəyir. B dediyi, şagirdlərdə metakognitiv bacarığı inkişafına şərait yaradır. Bəli, özləri üzərində işləyib daha dərindən araşdırır, doğrudur. Şagirdlər onlara qaranlıq qalan məqamlarla bağlı anında sual verə bilirlər. Anında sual verən sinxrondur. Çünki sən buna Zoom-la görüşsən. Anında, anı ötürmək, eyni zamanda, dərsin gedişində, sözlərini görəndə dərhal rəy bildirmək. Kimi fikirlər sinxrondadır. Çünki orada daha sürətli problem həll edirsən, canlı və sürətli əks əlaqə qurusan, fəal ünsiyyət qurusan, daha çox şərait yaranır sosial bacarıqların formalaşmasına. Sonra nə bilim, nə deyə bilərik? Fiziki olaraq bir mühitdə oluruq, eyni vaxtda dərs keçirmiş olur, davamlı canlı əlaqə olur, operativ şəkildə təşkil olunur müzakirəmiz, şagirdlərə cədvəl tərtib edirik. Amma asinxronda şagird öz-özünə cədvəl tərtib edir. Sinxronda biz onlara cədvəl tərtib edirik. Deməli, C bəndi sinxrondur. Deyir, canlı onlayn görüşlər yalnız lazım olanda təşkil olunur. Bəli, doğru fikirdir. Asinxrondadır. Yəni, lazım deyilsə də özümüzə uyğun vaxtda oturub onlara baxırıq, videolara baxırıq. Şagirdlərin təhlil aparmağı daha çox vaxtları gedir. Çünki sərbəstdirlər, rahatdırlar, istədiyi vaxtlar videonu qoyurlar, baxırlar. Yanında da mürəbbə çay-çəkə videoları baxırlar. Bizim elədiyimiz videolar kimi. Bu olur asinxron. Bizdən daha da olmayan istəyir cavab cəbəndir. İkiyə baxırıq. Uyğunluq istəyir, doğruya doğru, yanlışa yanlış. Şagirdlərin tapşırıqları yerinə yetirməsi üçün müəllim onlara cədvəl tərtib edir. Müəllim cədvəl tərtib edirsə, sinxrondur. Yox, uşaqlar özləri özlərinə cədvəl tərtib edirsə, o asinxron olur. Deməli, bu yanlışdır, asinxron yazım. Şagirdlər və müəllim arasında məlumat və təcrübələrin ani ötürülməsi təmin edir. Ani sözü, ani ötürmə, anında, eyni zamanda dərsin gedişində varsa, bu sinxrondur, doğruya doğru deyir, ikini götürürəm. Bu tədris zamanı şagirdlərin konsepti analiz edərək daha dərindən düşünməsini təmin edən asinxrondur. Bəli, uşaqlar daha dərindən araşdırırlar, araşdırma təhlildə ona görə çox vaxt aparır. Və onlarda daha dərindən araşdıran metakognitiv bacarıq olanlardır. Metakognitiv bacarığın inkişafı da asinxrondadır. Yəni, onlar təhlil aparmağa daha çox vaxtları olur, daha dərindən düşünürlər, güclü motivasiyaları olur, özünü idarə etmə bacarıqları olur, öz cədvəllərini tərtib edirlər, vaxtı idarə edə bilirlər, şagirdin öz-özünə
cədvəl tərtib eləməsi nəyə desəz deyər. Doğrudur, yanlışın atladı seçənmərəm. Şagirdlərdən güclü motivasiya, özün idarə etmə vaxtında vaxtın idarə edilməsi bacarığı tələb edir. Bu, əlbəttə, asinxrondur. Çünki asinxron metakognitivdir, güclü motivasiyası var, təhlil apara bilir, metakognitiv bacarıq çoxdur, özünü uğur rahat vaxt tapa bilir və vaxtı idarə eləyə bilirsə, məsuliyyətli də olacaq deməkdir və virtual qruplar, virtual platformalarında hamısı asinxrondadır. Amma bu sinxron yazım. Yanlışdır, asinxron olmalıdır, yanlışa yanlış dediyi üçün doğrudur. Cavab 2-4-B bəndi. 3-də. Asinxron təhsilə sinxronun oxşar cəhəti bircə dənədir. Oxşar cəhəti odur ki, ikisində də müəllimlə əlaqə yaradılır. Yaddan çıxartmayın bunu. İkisinin oxşar cəhəti odur ki, istər canlı, istər cansız şəkildə müəllimlə əlaqə yaradılır. O da cavab Y bəndi. A-dan amma nə deyir? Şagirdlər və müəllim arasında məlumat və təcrübələrin ani ötürülməsi təmin edir. Ani ötürülmə varsa bu sinxrondur. Ani, anında, eyni zamanda. Müzakirənin operativ şəkildə təmin olunması operativ sözünü harda gördünüz? Operativ şəkildə olan canlı dərslərdədir. Çünki müəllim davamlı canlı əlaqə qurur, canlı diskussiya qurur, sual sürətli qurur, canlı sürətli əks əlaqə qururamsa, bu sinxrondadır. CDD, rəyin alınması vaxt apara bilər. Dərhal rəy sinxrondadsa, rəyin vaxt aparması da asinxronda olacaq. Çünki müəllim, sən istədiyin vaxtda, rahat vaxtda dərsi cavablandırsanız, müəllim də istədiyi vaxtda, rahat vaxtda, amma cədvəl tərtib olunubdur. O cədvələ səsən rəy verə bilər. Yəni, rəyin alması vaxt aparır. Şagird tapşırıqlarını yerinə yetirmək üçün öz cədvəlini tərtib edirsə, bu metakognitivdir. Metakognitiv də asinxrondur. Amma müəllimlə əlaqə saxlamaq imkanı bu hər ikisində var. Cavab yeməndir. 4-də baxırıq. 4-də nə istəyir bizdən? 4-də deyir ki, aşağıdakı verilənlərdən hansı birbaşa təlim modelinə aiddir? Ümumiyyətlə, birbaşa təlim modeli deyəndə Rosenshine kişini axtarın. Rosenshine də kimdir? Rosenshine ümumiyyətlə təlim prinsipləri, birbaşa təlim prinsipini yaradan bir insandır və o 6 dənə prinsip qoyur. Birinci prinsip də deyir ki, tədrisi daha öncə öyrənilənlərin qısa təkrarından başlayın. Yeni materialı kiçik hissələrlə təqdim elə və hər hissədən sonra şagird fəaliyyətinə yer ayır. Üçüncü prinsip də deyir ki, modellər və işlənmiş nümunələr təqdim eləyin və bu da şagirdlərə problemi daha tez və daha yaxşı həll etməsinə kömək edəcəkdir. Dördüncü prinsip də deyir, anlamanı yoxlayın. Beşinci prinsip də deyir, şagirdlərin sizin köməyinizlə yeni mövzunu tətbiq etməsinə şərait yaradın. Altıncı prinsip də deyir ki, çətin tapşırıqlar üçün müvəqqəti dəstək verin. Yəni, Rosenshine birbaşa təlim modelində vurğuluyor ki, uşaqlar üçün əvvəlki dərslərlə əlaqə qurmaq, pilusda şagirdin anlamasını davamlı yoxlamaq, uşağın işlənmiş nümunələr üzərində işləmək, onların öyrəndiyi informasiyanı uzun müddətli yaddaşa ötürmək bu birbaşa təlimdə yer almış olur. İndi gəlin baxaq A bəndində nə deyir. Dərs zamanı öyrədiləcək məzmur şagirdlərə hissələrlə təqdim olunur, yəni kiçik hissələrlə. Şagirdlər hər bir hissəyə aid materialı öyrəndikdən sonra növbəti hissənin tədrisinə keçir. Harda ümumiyyətlə hissələrlə sözü, əlaqələndirmə sözü, vaxtaşırı sözü, köhnə biliklərə müraciət sözünü, inteqrasiya, təlimat, əvvəlki təlim sözlərini harda gördünüzsə, bilin birbaşa təlimdir. Amma əlaqə plus, yönətmək sözünü harda gördünüz, bilin sorğu və araşdırma əsaslı öyrənmədir. Baxın, əlaqə sözü birbaşada da var, sorğu və araşdırma əsaslı öyrənmədə də var. Amma fərq nədədir? Birbaşada eləcə əlaqə var. Amma sorğu və araşdırma əsaslı təlimdə əlaqə plus yönətmək var. İndi inşallah testləri elədikcə başa düşəsiz nə deyirəm. Deməli, A bəndində açar sözümüz nə oldu? Hissələrlə öyrənmək, hissələrlə təqdim olunmaq. Hissələrlə sözü harda varsa, bu birbaşa təlimdir. Deməli, A doğru cavabdır. B-də nə deyir? Şagirdlərin aktiv şəkildə dərsə cəlb olunmasına, təlim nəticələrinə çatması üçün əylənərək öyrənməsini ehtiva edir və bunun üçün lazım olan resurslardan istifadə edir. Harda ümumiyyətlə əylənərək sözünü gördünüzsə, bilin ki, oyun əsaslı öyrənmədir. Oyun əsaslı öyrənmə səhnələşdirməni, kodlaşdırma oyunlarını, qeyri-verbal öyrənməni, səhnəcik hazırlamanı çox sevir.
Yəni şagirdlərin aktivliyini, interaktivliyi çox sevir. Yəni harda əylənərək sözü varsa, onun əsası öyrənməyə götürürəm. Bu getdi. C də deyir. Müxtəlif həll yolları olan araşdırma sualı, yəni problem müəyyənləşir. Daha sonra problemin həlli üçün fəaliyyət planı hazırlanır. Bu problem əsaslı öyrənmədir. Çünki problem əsaslı öyrənmədə şagirdlərə həll yolunun tapılmasında sərbəstlik verilir, şagirdlərə mövzu seçimdə sərbəstlik verilir, təklif olunan konkret problem həll olunur. Real həyatı problemlər də burada uşaqlara təqdim olunur. Yəni burada müxtəlif həll yolları olan araşdırma sualı, yəni problem müəyyənləşir. Baxın, problem müəyyənləşirsə, deməli problemli problem əsaslı öyrənmədir. Problem sözü 2 dəfə var. Daha sonra o problemin həlli üçün fəaliyyət planı hazırlayır. Yəni müxtəlif belə deyim, müxtəlif fikirləri bir araya gətiririk, onu müzakirə edirik, mövcud biliklərdən istifadə edib həll yolu tapırıq. Deməli, problem plus problemin həlli varsa, bu problem əsaslı öyrənmədir. C-də getdi. D-də deyir, əsasən təbiət fənninin tədrisində istifadə olunan bu yanaşma şagirdlərin dərsə cəlb edilməsi ilə başlayıb, sonda qiymətləndirmənin aparılması ilə yekunlaşır. Baxın, harda dərsə cəlb plus təbiət elmləri varsa, bilin ki, sorğu və araşdırma əsaslı öyrənmədir. Çünki sorğu və araşdırma əsaslı öyrənmə təbiət elmlərini, təbiət elmləri nədir? Yəni, müxtəlif bitkilərin yarpaqlarından danışıram, nə bilim, onların damarlarından danışıram, metallarla suyun reaksiyasından danışıram, ən hansı bir dedikdə bostanda bitkini sulamaqdan danışıramsa, bu təbiət elmlərlə bağlıdır. Plus da dərsə cəlb elm, cəlb sözünü. Harda gördünüz? Yəni, dərsə cəlb olunma tədqiqata yönətmək deməkdir. Cəlb sözünü harda gördünüz? Sorğu və araşdırma əsasını öyrənməni götürün. Burada da 5E modelindən istifadə edib. Maraq oyatma, araşdırma, izah etmə, möhkəmləndirmə, qiymətləndirmə. Yəni, 5E modeli deyilir. Sorğu araşdırma əsasını öyrənmədə 5E, yəni maraq oyatma engage E hərfindən başlayır. Araşdırma explore E hərfindən başlayır. İzah etmə explain E hərfindən başlayır. Möhkəmləndirmə elaborate bu da E hərfindən başlayır. Qiymətləndirmə də evaluate bu da E hərfindən başlayır. Yəni 5 dənə E hərfini qoyubdur ora. Yəni bu sorğu və araşdırma əsaslı öyrənmədədir. Deməli, deyə də getdi, cəlb olun, sorğu araşdırma əsaslı öyrənməyə yedə nə deyir? Şagirdlər əvvəlcədən hazırlanmış video materiallar, resurslara əl çatanlığı onlara həmin materialı dəfələrlə izləmək və öyrənmək imkanı verir. Əvvəlcədən hazırlanmış varsa, bu asinxrondur. Amma bizdən birbaşanı istəyir də, o da abəndir. Beşə baxıram. 5-də deyir, uyğunluğu tap. Müəllim layihə əsaslı öyrənmə modelindən istifadə edərkən şagirdlərin əməkdaşlıq şəraitində işləməsini, proses boyu və vəzifələrini məsuliyyətlə həyata keçirməsinə monitoring etməlidir. Bəli, doğrudur. Çünki layihə əsaslı öyrənmə şagirdlərin əməkdaşlığını sevir, proses boyu davam edir, bütün tədris boyu davam edir, məhsul hazırlayıb təqdim edirsən, monitoring sözünü ümumiyyətlə gördünüz, layihə əsasını götürün. Komandiş olmalıdır, qurğular hazırlayırsan, yəni dronlar falan. Bir yarım il aparır, amma ümumiyyətlə layihə əsaslı öyrənmə yadınızda saxlayın. Addım-addım icra olunmur. Əsas hissələri təkrar-təkrar soruşmuram. Şagirdlərin faktoloji biliklərini möhkəmləndirmirəm burada. Bölmənin sonunda olmur, bir həftə olmur. Yəni o bir yarım ilə həftə edir. Təkrar, ümumiyyətlə, təkrar sözünü harada görürüz? Bilin ki, birbaşa təlimdəydi. Hə, deməli, cavabımız burada bir doğru oldu. Monitoring sözünə görə layihədir. Biri götürürəm. Birbaşa təlim, yəni Rosenshine modeli istifadə edərkən müəllim şagirdlərin məzmunud qavramasını yoxlamaq məqsədi ilə şagirdlərdən digər yoldaşlarının cavablarına razı olub-olmadığını soruşa bilər. Bəli, razı olub-olmadığını soruşuramsa, əvvəl öyrəndiyimdən inteqrasiya edirəmsə, müəllim tədris olunan materialı hissələrə bölüb şagirdə təqdim edirsə, müəllim şagirdlərin məzmunud qavramasını yoxlamaq məqsədi ilə uşaqların cavablarını o bir yoldaşlarından razı olub-olmadığını yoxluyursa, keçirən mövzunu keçmiş dərslərlə əlaqələndirirəmsə, inteqrasiya varsa, bunlar hamısı birbaşa modellədir. Doğrudur, cavabəndidir. Problem əsaslı öyrənmədə mövzu seçimində həll yolunun tapılmasında şagirdlərə sərbəstlik verir. Sərbəstlik sözü varsa, problem əsaslıdır. Doğrudur, yanlış nöqtədə seçənmərəm. Müəllim istər oyunlaşdırma, istərsə də oyun əsaslı öyrənmədən istifadə edərkən, şagirdlərin sonda əldə edəcəkləri bilik və bacarıqları təlim nəticələrini diqqətdə saxlamalıdır. Bəli, təlim nəticələrini niyə diqqətdə saxlayıram? Çünki görürüm, istədiyimiz nəticəyə çatmışıqmı? İstədiyimiz məqsədimizə çatmışıqmı? Doğrudur, yanlışı nöqtədə seçənmərəm. Cavabəndə olur. Sonra keçirik 6-cı sualımıza. 6-cı sualda deyir ki,
Ümumiyyətlə, çox-çox maraqlı suallardır, sadəcə uzundur, amma çətin deyil. Dediyim açar sözləri yazaraq, dediyim açar sözləri özünüzə qeyd edərək öyrənsəniz, rahat şəkildə qavrayasınız. Şagirdlərə qida təhlükəsizliyi, problemin həlli ilə bağlı tapşırıq verilir. Lap güzel. Gedişatda aydın olur ki, bəzi şagirdlər öyrəndikləri nəzəri anlayışları cəmiyyətdə baş verən situasiyalarla praktik olaraq əlaqələndirməkdə çətini çəkib. Deməli, nəzəri olaraq öyrənib, amma praktik olaraq həyatda onu, yəni həyata keçirməkdə problem yaşayır. Bu zaman deyir, müəllimin hansı fəaliyyəti, şagirdlərdə bu bacarığı formalaşdırılması səmərəli ola bilər. Baxaq, bütün şagirdlərin mövzu ilə bağlı əsas anlayışa malik olmasını təmin etmək üçün onlara bu mövzuda mühazirə keçə bilər. Bax, özünüzdə bir dənə nəyə qeyd edin. Harada mühazirə sözü gördünüzsə, oradan qaçın. Mühazirəni heç vaxt götürmün, amma onun yerinə müzakirə olsa olardı. Harada akademik səviyyəyə görə qruplaşdırmaq gördünüz, qaçın. Niyə? Çünki akademik səviyyəyə görə odur ki, ikiləri bir yığıram, üç alanları bir, dörd alanları bir, beş alanları bir. Olmaz. Harada xüsusi hazırlıq, xüsusi sinif gördünüzsə qaçın. Şagirdi hər addımını planlamaq gördünüzsə olmaz. Oradan da qaçın. Şagirdlərin bir-bir sual cavab etmək olmaz. Müəllimin özünün araşdırdığı informasiyanı şagirdlərə təqdim etməsi olmaz. Uşaqlar öz araşdırmalıdır. Rəqabət gördünüz qaçın. Tapşırıqları yoxlayıb üzərində düzəlişlər edib şagirdlərə təqdim etmək olmaz. Bu fikirləri gördünüz qaça-qaça qaçın orada. Deməli burada mühazirə var. Tulladıq qırağa, amma müzakirə olsa olardı. Beydə deyir, müəllim şagirdlərə araşdırma üçün nəzəri biliklərlə praktik bacarıqları əlaqələndirməyi tələb etməyən mövzu öyrə bilər. Əksinə, yəni burada onu görürük ki, praktik nəzərisi var, praktiki zəifdir. Müəllim nəzəri bilikləri o zaman praktik bacarıqlar, yəni zəif, yəni, necə deyim, ikisini də eyni səviyyədə qaldırmalıdır. Ki, çünki bunda nəzəri, praktiki bacarıqlar zəifdir. Bu amma deyir ki, nəzəri biliklərə praktik bacarıqları əlaqələndirməyə tələb etməyən mövzu. Onda bizim uşağın çətinliyini arxa plana atmış oluruq. Biz həm nəzəri bilikləri, həm praktiki bacarığı inkişaf etdirəcək mövzu verə bilərik. Və yanlışdır. Bizdən çünki deyir, necə eləsə səmərəli olur. CD deyir, müəllim şagirdləri mövzu ilə bağlı öyrəndikləri həyatda qarşılaşdıqları məsələlər arasında ortaq cəhətləri müəyyənləşdirməyə yönəlik sinif müzakirəsi təşkil edə bilər. Görürsünüz, mühazirə yox, müzakirə eləyə bilər. C doğrudur, plus bunun müsbət cəhəti odur ki, ortaq cəhətlərə baxır, bərabər imkanlar yaradır, dəstəkləyici mühit yaradır, inklüziv mühit yaradır. Çox gözəl, cəbəndə aladı. Deyə deyir, şagirdlərin tapşırığın öhdəsindən daha səmərəli şəkildə gəlmələri üçün müəllim onları akademik səviyyələrinə görə yenidən qruplaşdıra bilər. Akademik səviyyə odur ki, incə deyirim, 2-ləri 1, yığıram 3-ləri 1, 4-ləri 1, 5-ləri 1. Bu həm bərabər imkanları pozur, həm də inklüzivliyi pozur. Yəni, olmaz. Müəllim şagirdlərdə qarşılıqlı anlaşmanı təmin etmək üçün yumşaq bacarıqlar aşılaya bilər. Baxın, bu doğru fikirdir. Amma bizim bu söhbətlə əlaqəsi yoxdur. Çünki yuxarıda deyir ki, bunun nəzəri biliyi var, praktik olaraq həyata keçirəmir. Yumşaq bacarıq da bizim praktiki bacarığımız deyil ki, praktiki bacarıq bizim işi icra eləməyimizdir, işin üzərində işləməyimizdir. Yumşaq bacarığımız sosial ünsiyyət, emosional yanaşma, həssaslıq bunları nəzərdə tutur. Özündə doğru fikir, amma bizim söhbətlə əlaqəsi yoxdur. Burada deyir, yumşağın yerinə praktik bacarıq olsa çox gözəl olardı. Deməli, burada nə olur? Cavabımız 6, C bəndə olmuş oldu. 7-ci sual həqiqətən maraqlı suallardır. 7-ci suala baxaq. Şagirdlər sağlamlıq imkanları məhdud insanların həyatını daha da yaxşılaşdırmaq üçün müxtəlif layihələr üzərində işləməyə başlayırlar. Çox gözəl. Bir qrup, şagird, danışma əngəlli insanlar üçün xüsusi funksiyalar olan mobil tətbiq üzərində işləmək qərarına gəlir. Layihə boyunca uşaqlar danışma əngəlli insanlarla da görüşürlər, amma bəzi şagirdlərin bir-biri ilə olan mənfi münasibətindən dolayı qarşı tərəfin fikirlərini qəbul etmək istəmirlər. Deməli, burada empatiyanı formalaşdırmalıyıq biz. Fikir verin, bir-birilərinə olan mənfi münasibətindən şəxsi qərəzlik var. Onlar qarşı tərəfin fikrini qəbul eləmək istəmirlər. Deməli, burada layihə var, qrup işi var, qərəzsizliyi var, danışma əngəli, yəni inklüzivliyi də götürə bilər. İndi görək, bizdən nə istəyir? Bizə deyir ki, doğru olanı seçin. Şagirdlərin bu mövzularla,
Bu mövzularla bağlı layihə üzərində işləmələr onlarda inklüziya mədəniyyətinin formalaşmasına təsir edir. Bəli, çünki danışma əngəli varsa, sağlamlıq imkanı məhdud olan uşaq deməkdir. Bu da inklüziv təlimin formalaşması. Doğru fikirdir, çox gözəl. Biri götürürəm. İki də deyil. Müəllim fəaliyyət zamanı problem yaşanmasın deyə şagirdləri fəaliyyətlərlə bağlı qiymətləndirmə rubriki təqdim edib, onlardan nələr tələb olunduğunu aydın izah edə bilər. Qiymətləndirmə rubriki cədvəldir. Bəli, cədvəldə də meyarlar olur, göstəricilər olur. Kimi hansı göstəriciyə görə qiymətləndirəm. Bu da çox yaxşı qaydadır ki, yəni heç kəsdən ayrı, uşaqlar arasında ayrı seçkilik düşmür və düzgün meyarlar müəyyən eləsəm, düzgün göstəricilər müəyyən eləsəm, düzgün də qiymətləndirməmi apara bilərəm. Həm də bir-birinə mənfi münasibəti olanların da problemi həll olmuş olar bir növ. Çünki mən onların qiymətləndirərkən onların bir-birinə olan mənfi münasibətinə, mənfi münasibətin mənə təsir eləməsinə şərait yaratmıram. Üçdə deyir, bəzi şagirdlərdə şəxsi qərəzlik məntiq xətasının baş verdiyini görür. Görsünüz, inklüzivliyi də gördük. İnklüzivliyi hardan gördük? Danışma əngəli sözünə görə inklüziyanı seçdik bir də. Şəxsi qərəzlik sözünü də bir-birinə olan mənfi münasibətdən seçdik. Fikir verirsiniz, hansı sözdən hansını seçdik? Deməli, danışma əngəlinə görə inklüziyanı seçdik, şəxsi bir-birinə mənfi münasibətdən də şəxsi qərəzi. Bir ilə üç avtomatik götürəm. İkini də nəyə görə götürür? Çünki müəllim qiymətləndirmə rubriki cədvəl qurmalıdır. Bəli, o olsa daha gözəl izah eləyə bilər. 1, 2, 3 doğrudur. Cavab A bəndir. 4 dənə deyil. Müəllim verilmiş problemi aradan qaldırmaq üçün şagirdləri proses boyunca bir müddət fərdi işləmələrinə şərait yaradır. Xeyr, cümləmizi oxuyun, bizə verilən şərtdə. Deyir ki, bir qrup şagird, danışma əngəlli insanlar üçün, həm də layihələr, layihə qrup şəklində əsasən işlənir. Bir qrup şagird edirsə, bu fərdi ola bilməz, qrup olmalıdır. 4 yanlışdır. Fərdi sözünə görə çıxırıq. 5-də deyir, müəllim şagirdlər arasında problem yaranan zaman şagirdləri prosesi daha yaxşı cəlb etmək üçün buzqıran strategiyasına istifadə edə bilər. Doğru fikirdir, çox da gözəldir. Amma indi ehtiyac yoxdur ona. Çünki layihədə qrupla işləyir onsuz. Baxın, layihədə mən yuxarıda qeyd olunub ki, onsuz da bunlar qrupla işləyir. Və buzqıran strategiyasının özü deyil qruplarla aparılır. Yəni, qrupun bir dənə var. Niyə edirəm ikinci qrupu? Yəni, buzqıran, layihədə də qrupla işləyirik deyə ona görə buzqırana ehtiyacımız yoxdur. Amma orada qrup söhbəti olmasaydı, əlbəttə ki, mənim buzqıran strategiyasına ehtiyacım olacaqdır. Uşaqlar arasında olan buzları əridim, uşaqlar arasında olan anlaşılmazlığı, bir-birinə olan mənfi fikirlərini aradan qaldırmasına şərait yaradım. Ümidvaram fikrimi çatdıra bildim. Cavab A bəndə olur 1, 2, 3. 4-ə baxırıq. 4-ə, yox, 4 nədir? 7-yə baxdıq. Çoxdum mən. 8-ə baxırıq. 8-də nə istəyir bizdən? Elə edirəm ki, bir hamı görə bilsin. 8-ci-də. 8-də deyir ki, uyğunluğu tap. Doğruya doğru, yanlışa yanlış. Müəllim öyrənmə prosesinin cəlb edici. Nəsə, cəlb edici, o qədər tez-tez oxuyuram, dilim dolaşır. Cəlb edici olmasını təmin etmək üçün milyonçu oyunu keçirir. Baxın, milyonçu oyunu var. Şagirdlər hər suala düzgün cavab verdikcə müəyyən xal alır. Harada xal bal gördünüz? Oyunlaşdırmanı axtarmalıyıq. Müəllim bu zaman oyun əsasında öyrənmədən istifadə edir. Xeyr, harada xal, bal, səviyyə, nişanlar, milyonçu oyunu, bunları görürüz, oyunlaşdırmanı axtarın. Oyunun əsasında öyrənməni yox. Bir yanlışlıq deyib götürənmərik. İki də deyir, müəllim şagirdlərə dərsdə vulkan haqqında məlumatlar verib. Daha sonra şagirdlər lazımsız materiallardan vulkanın modelini hazırlayırlar. Müəllim bu zaman layihə əsaslı öyrənmədən istifadə edir. Fikir verin, müəllim dərsdə eləyir. Demir, ha, bir yarım ildə eləyir. Layihə əsaslı öyrənmə bir yarım ildə olur. Amma müəllim bu deyir ki, şagirdlərə dərsdə vulkanla bağlı məlumat verir, sonra lazımsız materiallardan vulkan modeli hazırlayırlar. Bu layihə işidir. Baxın, layihə əsaslı öyrənmə bir yarım il davam edir. Amma layihə işi 1.45 dəqiqə, 2.45 dəqiqə davam edir və mənim bilik bacarığımla mən işi icra eləmiş oluram. Yəni, bilik bacarığımız var, artıq biz onu icra eləyirik. Amma layihə əsaslı öyrənmə, işin prosesi, layihə əsaslı öyrənmə ümumiyyətlə, üzr istəyirəm, bir yarım il davam edir. Həm də fərq nədədir? Layihə əsaslı öyrənmədə mən artıq işimi tamamlayandan sonra nəticəyə gəlirəm. Amma layihə işində, iş prosesində gedişatda bilik bacarığa yiyələnmiş oluruq. Bunlar da bunun fərqidir. Deməli, layihə işi 1.45 dəqiqədə və yaxud da 2.45 dəqiqədə olur. Mən elə dərs gedə-gedə nəticəyəni əldə edə bilirəm.
Amma layihə əsas öyrənmə 1,5 il davam eləyir və mən tamamlandıqdan sonra nəticəmi əldə edə bilərəm. Yəni iş prosesində gedişində bilik bacarığı yiyələnən yəni necə deyim, məsələn, layihə işi 1-45 dəqiqə eləyirəm, eləyəndə də nəticəmi əldə edirəm. Yəni dərs prosesində də öyrənə bilərəm. Amma layihə əsas öyrənmə axırı gözləyir. Həm də ki 1-45 dəqiqəyə tuta bilirik ki, çünki dərsdə sözü var. Dərsdə sözü varsa, bu layihə əsaslı öyrənmə ola bilməz. Layihə əsaslı öyrənmə 1,5 ildir. Yanlışa yanlış deyir, doğrudur. Müəllim şagirdləri içində müxtəlif mayələr olan kolbalar verir. Hər kolbanın içində mismar da qoyur. Bəzi kolbalarda mismar çox tez paslanır, bəzilərində gec, bəzilərində isə ümumiyyətlə paslanmır. Şagirdlər araşdırma apararaq bu prosesin səbəbini müəyyənləşdirib, nəticələrini müəllimlə bölüşür. Müəllim sorğu və araşdırma əsaslı təlim modelindən istifadə edir. Çox-çox gözəldir. Niyə? Çünki təbiət elmlərindən bağlı harda nə gördünüzsə, bilin sorğu və araşdırma əsaslı öyrənmədir. Baxın, sorğu və araşdırma əsaslı öyrənmə texniki fənləri sevmir, təbiət elmlərini sevir. Bostanda, bağda, bitkilər, yarpaqlar, ağaçlar, damarlar, müxtəlif metallar, su, reaksiya, yəni bunları harda gördünüz, bilin ki, sorğu və araşdırma əsaslı öyrənmədir. Doğrudur, amma yanlış yazıb seçənmərəm. Müəllim mövzunun izahını, biz siz nəyə görə sorğu araşdırma əsaslı öyrənmədir? Çünki təcrübə var burada. Təcrübə varsa, sorğu araşdırma əsaslı öyrənmədir. Müəllim mövzunun izahını verdikdə onu kiçik hissələrə bölür. Hər hissənin izahını bitirəndən sonra şagirdlərinin anlama səviyyəsini yoxlayır. Müəllim birbaşa təlim modelindən istifadə edir. Bayaq dedim, harda hissələr sözünü gördünüzsə, harda vaxt aşırı, köhnə biliklərə müraciət, əlaqə, inteqrasiya, təlimat, əvvəlki təlim sözlərini gördünüzsə, bilin birbaşa təlimdir. Çünki birbaşa təlim uzun müddətli yaddaşı sevir. Hazır nümunə verməni sevir. Bir də təkrar sözünü harda gördünüz, qaça-qaça birbaşa götürün. Deməli, bu da doğruya doğru deyibsə, doğrudur. Cavab 2-4-dür. B-bəndə. 9-a baxıram. 9-da nə istəyir bizdən? 9-a deyir ki, sorğu və araşdırma əsaslı təlim ilə bağlı hansı fikir yanlışdır? Şagirdlərin marağını cəlb edən və fərqli fərziyyələrin yaranmasına təkan verən sualın qoyulması gözəl, cəlb sözü varsa, cəlb edən varsa, bu sorğu araşdırma əsaslı öyrənmədir. Şagird araşdırma nəticəsində əldə etdiyi nəticələri əvvəlcədən qoyulmuş sualla qarşıya-qarşıya qoymalıdır. Bəli, bu da doğrudur. Çünki sən artıq təcrübəyə əsaslanır, sən artıq burada öz işini icra eləyirsən, əldə olunan nəticələr şagirdlər arasında müzakirə olunur. Çünki konseptual bilik burada formalaşır. Nəticələri əvvəlcədən qoyulmuş sualla qarşı-qarşıya qoyuramsa, fərqli fərziyyələrin yaranmasına da səbəb oluram. Nəticələr arasında əlaqə qura bilirəm. Sualın cavabını təcrübə, praktika əsasında müəyyən edirəm. İrəli sürülən fərziyyənin doğruluğunu təhqiqat aparmaqla müəyyən edirəm. Yəni, bunlar hamısı sorğu və araşdırma əsaslı öyrənmədədir. Həyata keçirilməsi üçün şagirdlərin xüsusi hazırlıq keçməsi əsas şərtlərdəndir. Bayaq dedim, harada xüsusi hazırlıq, şagirdin hər addımını planlamaq, şagirdi bir-bir suallarına cavab vermək, akademik səviyyə, mühazirə sözlərini gördünüz, oradan qaçın. Yanlış cevabdır. Şagirdlərin konseptual bilikləri formalaşır və bu proses öyrənmək üçün əlverişlidir. Bəli, çünki mən əgər dərsə, belə deyim, şagirdlərdə müxtəlif fərziyyələrin səsləndirməsinə şərait yaradıramsa, ondan sonra tədqiqata yönəldirəmsə, bunlar hamısı sorğu və araşdırma əsaslı öyrənmədir. Həm də uşaqlarda informasiya savadlığı formalaşır, çünki onlarda konseptual bilik bir növ formalaşmış olur. Konseptual bilik uşaqların öyrəndiklərini bir-birindən əlaqələndirməsidir. Deməli, deyda aiddir. Konseptual biliyi görən kimi sorğu araşdırma əsaslı öyrənməni götürün. Sonra, deməli, A bəndin açar sözü cəlb oldu. B bəndin açar sözü araşdırma sözü oldu. C bəndi yanlışlıq, xüsusi hazırlıq olmaz. D bəndində konseptual açar sözümüz. Y bəndində də deyir ki, şagirdlərin əldə etdikləri nəticələri bir-birlə müzakirə etməsi vacib addımlardan biridir. Harada əldə etdiyi nəticələr sözü varsa, onu da əlavə edin. Yəni, əldə etdiyi nəticələr sözü varsa, bu da sorğu və araşdırma əsaslı öyrənmə götürə bilərik. Çünki araşdırma var, nəticə var, bunu götürə bilərik. Cavabımız C bəndi olmuş oldu. Keçirik 10-cu suala. 10-cu sualda bizdən nə istəyir? Sinxron və asinxron tədrisə aid verilmiş xüsusiyyətləri müvafiq olaraq uyğunlaşdırın deyir. Sinxrona nə aiddir, asinxrona nə aiddir?
Baxırıq. Ada deyir, şagirdlərin öyrəniləcək materialları özlərinə uyğun vaxtda dəfələrlə oxumaq, dinləmə imkanı. Özümə uyğun vaxtda deyirəmsə, bu nədir? Rahat vaxt deməkdir. Rahat vaxtda nədir? Asinxrondur, çünki özümü idarə edə bilirəm. Deməli, A asinxrondur. Şagirdlər eyni zamanda hər birinin dərsə cəlb olunması ilə müşahidə olunan öyrənmədir. Şagirdlərin eyni zamanda. Dedim ki, harda eyni zamanda sözünü gördünüz, anında, ani ötürmə, dərsin geçişində gördünüzsə sinxron axtarın. 2 sinxron, 5 sinxrondur. Sual cavabın təşkili, şagirdlərin inkişafı üçün əks əlaqənin qurulması dərsin geçişində baş tutur. Dərsin geçişi varsa, ani ötürülmə varsa, eyni zamanda varsa bu asinxrondur. Sinxrondur, sonra çaşdım. Deydə deyir, şagirdlərin hamısının eyni zamanda, eyni məkanda olması vacib deyil. Bu asinxrondur, çünki rahat mühitdə, sərbəst mühitdə asinxrondur. İştirakçılar arasında davamlı canlı əlaqə yaradır. Davamlı canlı varsa bu sinxrondur. Şagirdlərdə vaxt idarə etmə, məsuliyyət kimi keyfiyyətin formalaşdırılmasını daha çox imkan verir. Bu da asinxron olur. Çünki vaxt idarə edirlər, çünki özlərini idarə edə bilirlər. Çünki metakognitiv bacarıqları var, çünki güclü motivasiyaları var, çünki özləri üçün özlərinə cədvəl tərtib edə bilirlər. Bunlar hamısı asinxronda olur. Deməli, 1, B, S, Y, 2 də A, D, F oldu. Cavab D bəndi. 11-ci suala baxırıq. 11-də bizdən nə istəyir? Sorğu və araşdırma əsası öyrənmək yanlış istəyir. Təlimə başlayarkən mövzuya maraq oyatmaqda məqsəd şagirdlərin ilkin bilikləri ilə dərsin təlim nəticələri arasında əlaqə qurmasını təmin edib şagirdləri tədqiqata yönətmək. Bayaq dedim, harda əlaqə pirus yönətmək gördünüz, qaça-qaca sorğu və araşdırma əsası təlimi götürür. Bir doğrudur. Ümumiyyətlə, yönətmə sözünü gördü, sorğunu götürür. Şagirdlər tədqiq edilməsi nəzərdə tutulan sualın cavabını təcrübə əsasında müəyyən etmək imkanı qazanır. Yəni, praktika qeydirlər, öyrənmiş olurlar, bayaq dedik, təbiət, çiçək, böcəkləcək, təbiətlə bağlı nə gördünüzsə, təcrübə aparırlar. Sorğu və araşdırma əsasında öyrənmədir. 3-də deyir, təlimin yekununda şagirdlər araşdırdıqları məlumatlar əsasən məhsul hazırlayıb təqdim edirlər. Harada məhsul hazırlayıb sözü gördünüzsə, bilin ki, hər hansı bir qurğu hazırlayıblar, hər hansı bir layihə var orada. Yəni, burada belə deyir, şagirdlərin monitoringi nəticəsini həyata keçirilir. Yəni, hər hansı bir layihə... Ümumiyyətlə, layihə yadınıza saxlayın ki, başa çatandan sonra təhvil verilən bir modeldir və o rəqəmsal platformada olur. Təlimin yekununda şagird araşdırdığı məlumata əsasən məhsul hazırlayıb təqdim edirsə, bu doğrudur. Çünki hər hansı bir mərhələnin sonunda başa çatmır. Bütün tədris boyu müəllim şagirdlərə fasilitator kimi dəstək olur və uşaqları yönləndirir. Uşaqlar da onun üzərində çalışırlar. Komanda işi, ünsiyyət əməkdaşlıq bacarıq formalaşıb, layihə işi həyata keçmiş olur. Deməli, 3 layihə əsaslı öyrənmədə olmaz. 4-də deyir, deməli, bizdən yanlış istəyir. 1 doğrudur, 2 doğrudur, 3 yanlışdır. Deməli, 3-ü götürürük. Şagirdlərin vaxta qənaət etməsi baxımından müəllimin onları özünün araşdırdığı informasiyaları təqdim edir. Müəllimin özünün araşdırdığı informasiyaları təqdim etmək çox absurd və düzgün olmayan yanaşmadır. Çünki araşdırmada elə deyir ki, uşağın özü araşdırmalıdır. Amma burada deyir, müəllim onlara özünün araşdırdığı, yəni müəllimin özü araşdırır bunu. Şagirdləri araşdırdırmır, da belə deyək. Uşaqlar özü araşdırır, müəllim araşdırır. Yanlışdır və cavabım 3-4-dür. Bizdən yanlış istəyir. 12-də fərqli olan istəyir. Şagirdlərin təqdimat bacarığı inkişaf edir. Bu sinxrondur, çünki canlı dərslər gedir. Problem həll etmə daha sürətli olur, çünki canlı dərslərdir, sinxrondur. Canlı dərslər video şəklində qeyd edilərək təkrarlamaq məqsədilə şagirdlərə yönləndirilə bilər. Yəni, ola bilər, canlı dərslər gedir, onu yığırsan, yəni kopya eləyirsən, da doğrusu. Yükləyirsən, download eləyəndən sonra da sonradan baxa bilərsən. Şagirdlərin bu tədris formasının uyğunlaşması ilk vaxtlar onlar üçün çətinlik yaradır. Çünki asinxronda canlı olmur dərslər. Çünki motivasiyası zəif olan, özünü qiymətləndirməz zəif olanlar üçün bu ağır prosesdir. Ona görə cavabım deyil, bəndə asinxrondur. Canlı diskusiyaların keçirilməsi bu onlayn tədris formasında tez-tez təşkil olunur. Bu da sinxrona aiddir. Cavabım 12-də deyil, bəndə olmuş, oldu. Keçək 13-cü suala, çox gözəl yığılıbdır, heç nə toxunmur. Görək necə oxuyuruq. 13-də deyir ki, müəllim şagirdlərə məqalənin ilk 2 abzasını oxudandan sonra onlara bu hissələri bir cümlə ilə ümləşdirməyə tapşırır. Ümləşdirmə haradaydı? Makda. Məntiqi təfəkkür, anlamaq, konseptual bilik. Yəni, anlamaq
mərhələsinə gətirib çatdırır. Bununla müəllim müəyyən etmək istəyir ki, şagirdlər oxuduqları nə dərəcədə anlayıblar və məqalənin davamını oxuyub oxumamağa şagirdlərdən aldığı cavaba görə qərar verir. Deməli, hansı yanlışdır, hansına uyğundur deyir. Deməli, buradan biz bir cümlə ilə ümləşdirməni tapşırırsa, bu Rosenshine-ə aiddir. Çünki Rosenshine-də nə demişdi? Anlamanı, yəni uşaqları ümləşdirməyi tapşırır, anlamanı yoxlamağı. Dördüncü prinsipimiz var idi, anlamanı yoxlamaq. Biz anlamanı yoxlayırıq, bu da Rosenshine-ın birbaşa təlim modelindədir. Yəni, biz variantlarda birbaşa təlim modelini axtarmalıyıq. A-da deyir, şagirdlər ərazini minalardan təmizləməyə yardım edən robotexnika təqdim etməzdən əvvəl sınaqdan keçirir. Qarşıya çıxan nöqsanların aradan qaldırmasına çalışır. Baxın, qurğudan danışır. Qurğudan varsa, bu robotexnika varsa, layihə əsaslı öyrənmədir. Çünki bir yarım il bunun üzərində çalışırlar, ölçürlər, biçirlər, yəni monitoring eləyirlər, məhsulu hazırlayıb təqdim eləyirlər, komanda işi burada yer alır. Bu layihə əsaslı öyrənmədir. A getdi. B deyir, müəllim dərsin sonunda dərindən öyrənilməli olan məqamları bir daha toxunaraq şagirdləri sual cavab edib daha effektiv öyrənmə tətbiq edir, təmin edir. Baxır, bir daha eləyirsə, bir daha toxunursa, deməli burada təkrarçılıq var. Yəni təkrar elətdirir uşaqlara. Cavabım elə B bəndidir. Çünki müəllim əgər uşaqlara bu öyrəndiklərini əldə olan nəticələri əlaqələndirirsə, nəticələr arasında əlaqəni qurandan sonra interpretasiya edirsə, açar sözlərin tapılmasına istiqamət verirsə, təkrarlama plus dərindən öyrənməni təmin edirsə, şagirdləri belə deyək, şagirdləri çətin gələn hissələri müəyyənləşdirməyə stimullaşdırırsa, anlamanı yoxluyursa, uşaqların səssiz düşünməsinə şərait yaradırsa, uşaqlara aydın şəkildə resurslar hazırlayırsa, bu, o zaman əvvəlki öyrəndiklərini təkrar eləyirsə, bu, birbaşa təlim olur. Cavab elə B bəndidir. C deyir, müəllim dərsin əvvəlində şagirdlərə bostanda hər bir bitkini sulamaq üçün nasosun iş prinsipini göstərir. Şagirdlərə insan ürəyinin iş prinsipi ilə nasosun iş prinsipi arasında əlaqənin olub-olmamasını soruşur. Şagirdlər araşdırmağa cəlb olunurlar. Bayaq dedim, təbiətli, çiçək, böcək, ləcək, yəni təbiətlə bağlı fikirlər hamısı sorğu və araşdırma əsaslı öyrənmədədir. Plus, burada bir dənə açar sözü var. Cəlb etmə sözü var. Cəlb sözünü görəndə dedim, sorğu və araşdırma əsaslı öyrənməni götürün. Plusda əlaqə var burada və əlaqə varsa, əlaqədə də düzü yönlətmək sözünü burada verməyibdir. Amma avtomatik cəlb olunursa, onları yönətmiş olur. Və burada təbiətlə bağlı olduğuna görə də sorğu və araşdırma əsaslı öyrənmədir. Deməli, cavabımız... B-də hələ C olmaz, D-yə baxırıq. Şagirdlərin hər biri müəyyən bir hərf rolunda çıxış edir və müəllim hər dəfə bir şagird seçərək həmin hərflərdən müxtəlif sözlər düzətməyi tapşırır. Baxın, hərf rolunda çıxış edir. Burada oyunlaşdırmadan danışır. Müxtəlif sözlər düzəldirlər, müxtəlif, necə deyək, bu oyunlaşdırmada əsasən... Səviyyələr keçirlər, nişanlar əldə edirlər, xal toplayırlar. Yəni, burada oyun əsaslı öyrənmə olmur. Oyun əsaslı öyrənmədə artıq səhnəciklər falan qurulur. Oyun əsaslı öyrənmə biraz bundan fərqlidir. Yəni, oyun əsaslı öyrənmədə oyunları təlim nəticəsinə çatmaq üçün istifadə edirik. Qarşılıqlı ünsiyyət olmalıdır, interaktivliyi təmin eləməlidir, onlayn platforma olmalıdır, səhnələşdirmə olmalıdır. Yəni, burada sadəcə oyunlaşdırma gedir, oyun əsaslı öyrənmə getmir. Sonra, müəllim şagirdlərə real həyati situasiya təqdim edərək araşdırmağı, gəldiyi nəticələri təqdim etməyə tapşırır. Real həyat gördünüzsə, bu problem əsaslı öyrənmədir. Çünki problem əsaslı öyrənmə nəyi sevir? Problem əsaslı öyrənmə deyir ki, mənə mövcud olan bir konkret bir problemi həll edirəm, mövcud biliklərdən istifadə edib həll yolu tapıram, real həyatı problemləri uşaqlara təqdim edirəm, müxtəlif dilemmaları müzakirə edirəm. Dilemma odur ki, iki fikir arasında qalmaq. İki fikir arasında qalıramsa, dilemma varsa onu müzakirə edirəm, sərbəstlik verirəm uşaqlara, pilsa yumuşaq bacarıq inkişaf edirəm. Da deyirəm, ondan artıq nəyisiniz məndən? Bu da oldu problem əsaslı öyrənmə. Cavabım B bəndə oldu. Sonra 14-də keçirik. Dərs zamanı şagirdlər yeni mövzunu anlamaqda çətinlik çəkir. Müəllim mövzunu yenidən izah etsə də şagirdlərin anlamasında yenə də boşluqlar yaranır. Birbaşa təlim modelinin tələblərinə görə müəllimin hansı addımları atması bu problemin aradan qaldırmasına yardım etməz. Yəni Rosenshine modelindən danışırıq yenə. Baxaq. Müəllim tədris olunacaq materialları hissələrə bölərək şagirdlərə təqdim etməli və hər hissədən sonra şagirdlərin fəaliyyətinə yer ayırmalı. Harda hissə varsa birbaşa təlimdir. Bir doğrudur.
Müəllim yeməyin mövzunun elementlərini köhnə mövzularla əlaqələndirə və əlaqəni daha yaxşı dəstəkləmək üçün şagirdlərə çoxlu sayda suallar verə bilər. İnteqrasiya var, əlaqə var, köhnə dərsən əlaqə varsa bu da birbaşa təlimdir, bu da doğrudur. Müəllim anlamanı təmin etmək üçün şagirdlərə yeni dərsi evdə müstəqil oxuyaraq müvafiq tapşırıqların icrasına tapşırıq verir. Baxın, bu doğru yanaşma deyil. Baxın, anlamanı təmin etmək üçün elə bir anlamanı hələ uşaqlar anlamayıblar. Deyir, evdə anlamanı təmin etmək üçün yeni dərsi evdə müstəqil şəkildə oxuyaraq müvafiq tapşırığın icrasını tapşırır. Bu, sinifdə etməmək yaxşı hal deyil. Beşinci prinsip nədir? Şagirdlərim, yəni burada müəllim nəyi pozubdur? Rozenşanin beşinci prinsipin adı nə idi? Şagirdlər sizin köməyinizdən yeni mövzunu tətbiq etməsinə şərait yaradın, deyirdi Rozenşan. Beşinci prinsipdə deyir. Rozenşanin bayaq sadaladım, 6 dənə prinsipi var idi. Birinci prinsipdə deyirdi, təkrara baxın. İkinci prinsip hissələrə bölür. Üçüncü prinsipdə işlənmiş nümunələr var. Dördüncü prinsip anlamanı yoxlayır. Beşinci prinsip sizin köməyinizdən deyil, yeni mövzunu öyrənsin. Altıncı prinsipdə də dəstək verməyimizdən danışır. İndi burada nə istəyir? Beşinci prinsipdir. Çünki yeni dərsi bizim köməyimizlə yeni mövzunu tətbiq etməsinə şərait yaratmalıyıq. Müəllim burada bunu səhv edir. Bir səhvim 3-dür və müəllim karusel iş üsulundan istifadə edərək şagirdləri qruplara bölüb mövzunun öyrənilməsini tapşırır. Ümumiyyətlə, 6-cı prinsipin də adı nə idi? Çətin tapşırıqlar üçün müvəqqəti dəstək verin. Yəni, uşaqlara skafonik mühiti yaradın, idraki çıraqlıq eləyin onlara. Hissə ilə öyrənməni sevən də kim idi? Hansı iş üsuluydu? Bir dənə yadınıza salın. Hissələrə bölərək öyrənməni sevən kim idi? İri həcmli mətnləri hissələrə bölüb uşaqlara ötürür, onlar da öyrənirlər. Ziqzaqda, yəni karuseldə yox. Karuselin yerinə ziqzaq olsa çox da gözəl olardı. Sama səhv veribdir. Cavabım 3-4-dür, yəni S bəndi olmuş, oldu. 15-ci sualda nədən danışır? Deyir ki, müəllim dərsin əvvəlində şagirdlərə müxtəlif materialların su ilə reaksiyasını göstərir və ilk müşahidə nəticəsində şagirdlər müxtəlif metalların su ilə reaksiyasını fərqli şəkildə şəraitdə getdiklərini görürlər. Şagirdlərə sualla müraciət edilir. Niyə fərqli metallar su ilə fərqli şəraitdə reaksiyaya girirlər? Şagirdlər fəaliyyətə başlayıb araşdırma aparırlar. Lap da gözəl. Deməli burada nə var? Müxtəlif metallar var, təbiət var, təbiətlə bağlıdır, kimya, coğrafiya, biologiya, yəni nələrinsə müqayisəsi araşdırması varsa, təbiət dedim, çiçək, böcək, ləçəyə görəndə özüm elə deyirəm. Yəni təbiətlə bağlı nəsə görəndə, həyatda görünən bir işi nəzərdə tutanda sorğu və araşdırma əsaslı öyrənməni götürürük. Deməli, biz buradan bu qənaətə gəlirik ki, bu fikir yuxarıdakı sorğu və araşdırma əsaslı öyrənmədir, çünki təbiət elmindən bağlıdır. Cavabı 3 götürür. Yəni, ya D bəndi, ya da S bəndidir cavabımız. Gəlin, baxaq. Yəni, 3 ya S-də var, ya da D-də var. A-da deyir ki, bu təlim modeli, yəni birbaşa təlimlə layihə əsaslı öyrənmə deyil. A-la B-ni, bir-lə ikini tulluyuruq. 3-də nə deyir? Bu təlim modeli, müəllimdən şagirdlərin öyrənəcəyi materiallar hissə isə onlara təqdim etməyə və vaxtaşırı şagirdlərin öyrənmə səviyyəsini müəyyənləşdirməyə ehtiva edir. Harada dedim, hissə hissə varsa nə götürürük? Birbaşa təlim. Deməli, bu birbaşa təlimə getdi, bizdən sorğunu istəyir. Bir A və olan variantları çıxıram. A deməli, birbaşa təlimdir. Sonra cavabım ona görə elə S bəndi olur. Çünki A-nın biri D bəndindədir. Cavab C bəndidir. Prosto sadəcə hamısını oxuyaq. B də deyir, sosial bacarıqlar tələb edən bu modeldə effektiv öyrənməni təmin etmək üçün şagirdlər araşdırma və təqdimatı əsasən rəqəmsal platforma deyir. Rəqəmsal platformanı gördüksə, qaça-qaça kimi axtarırıq? Kimi sevir rəqəmsal platforma? Yadınıza salın görüm, rəqəmsal platforma haradaydı? Bütün tədris boyu davam edən kim idi? Monitoring eləməyi sevən kim idi? Əlbəttə ki, layihə əsaslı öyrənmə. Deməli, bu da getdi. C-də deyir, bu təlim modelinin əsas xüsusiyyətlərindən biri irəli sürülmüş fərziyyənin doğruluğunu təhqiqat aparmaqla müəyyənləşdirmək və sonda əldə olunan nəticələrə əlaqələndirmək. Baxın, fərziyyədə mənim açar sözümdür, təhqiqatda açar sözümdür, əlaqədə mənim açar sözümdür. Bu da oldu, sorğu və araşdırma əsaslı öyrənmə. D-də nə deyir? Bu təlim modelində şagirdlərin diqqətini araşdırılacaq məzmunu cəlb etmək üçün müəllim müxtəlif vasitədən istifadə edir. D bəndində də cəlb etmək açar sözüm var. Deməli, C bəndində oldu. Fərziyyə, təhqiqat, əlaqə açar sözüm. Ümumiyyətlə, bunu çalışın, açar sözlərlə eləyin. Onda rahat tapasınız. D-də də cəlb etmək sözündən tuturuq ki, cavabım 3, S, D-də sorğu və araşdırma əsaslı öyrənmədim. 16-cı sual müəllim. Bir dəqiqə.
16-cı sualda deyir, müəllim dərs zamanı mövzu ilə bağlı şagirdlərə tapşırıq verir, onu necə edəcəkləri ilə bağlı təlimatı izah edir. Baxın, təlimatı izah edir, təlimat var. İşləyən zaman şagirdlər yenə də müəllimdən tapşırığı necə işləyəcəklərini soruşurlar və xaotik bir durum yaranır. Baxın, təlimatla izah edib artıq. Amma yenə də problem yaranır və xaotik durum var. Doğrunu istəyir bizdən. Müəllim tapşırığın edilməsindən bağlı təlimatın şagirdlər tərəfindən necə anlaşıldığını yoxlamayıb. Bu doğrudur. Çünki təlimatı izah edib, amma uşaqlar onu necə qavrayıb-qavramadığını heç ona maraqlı gəlmir. Araşdırmayıb ki, bu uşaqlar anlayıbmı, anlamayıb, yoxlamayıb onu. Və cavabım abəndidir. Bey deyir, müəllim tapşırıqları şagirdlərin öyrənmə tərzlərinə uyğun olmadığına görə dərs zamanı çaşqınlıq yaranıb. Uşaqların öyrənmə tərzlərini vurğulamayıb. Baxın, buradakı uşaqlar hansı öyrənmə tərzidir, verbal öyrənirlər, kinestetik öyrənir, elə bir şey vurğulamayıb deyə. Özündə doğru fikirdir, amma bizim yuxarıdakı vəziyyətlə əlaqəsi yoxdur. B-ni çıxırıq. C-də deyir, müəllim tapşırığı işləmək üçün şagirdlərin fəaliyyətini cütlər və ya qruplar şəklində təşkil etməyib. Şərt deyil ki, məhz bu cür eləyə. Ola da bilər, olmayadır. Çünki burada verilmir ki, uşaqlar qrup şəklindədir. Uşaqlar fərdi işlədiyinə görə çətinlik var. Uşaqlar qrupla olduğuna görə çətindir. Elə bir şey vurğulanmayıb. Deyil, deyil, müəllim tapşırıqların həlli üçün şagirdlərə texnoloji vasitələrdən istifadə imkanı yaratmayıb. Əgər desəydi ki, uşaqlar texnoloji vasitələrdən istifadə etmədiyi üçün problem yaranır və yaxud da onlayn platformada işləyə bilmirlər, hə onda bunu götürərdim. Amma yuxarıda texnoloji vasitə ilə bağlı heç bir fikir yoxdur axı. Müəllim tapşırıqların həlli ilə bağlı addımları müəyyənləşdirildiyi təlimatı şagirdlərin nəzərinə çatdırmayıb. İncə məqam budur. Niyə çatdırmayıb? Çatdırıb axı. Cümləmizdə nə deyir orada? Deyir, onu necə edəcəkləri ilə bağlı təlimatı izah edir. Baxın, şərtdə verir onu. Təlimatı izah edir. Yazıq müəllim eləyib, izah eləyibdir. Təlimatı verir. Amma yebəndə deyir ki, nəzərə çatdırmayıb. Çatdırıbdır. Sadəcə necə anlaşıldığını yoxlamayıb ki, uşaqlardan ona görə xaotik durum yaranır. Cavabəndə olmuş oldu. 17-yə baxıram. Dəqiqə, balaca olaraq 17-də nə istəyir? Aşağıdakı hansı situasiyada müəllim oyun əsasını öyrənmədən istifadə edib? Müəllim anlamanı yoxlamaq üçün şagirdlərə müxtəlif sualların, baxın, anlamanı yoxlamaq sözünü harada gördünüz, qaça-qaça birbaşa təlimi götürürsünüz. Yaddan çıxartmayın bunu. Çünki anlamanı yoxlamaq elə birbaşa təlimin dördüncü nədir bu? Prinsipi idi. Dördüncü deyirdi, ha, anlamanı yoxlayın. Anlamanı yoxlamaq birbaşa təlim nədir? Anlamanı yoxlamaq üçün deyir, şagirdlərə müxtəlif suallar yazıldığı kartlar paylayır və şagirdlər sualları oxuyub cavablarını qeyd edirlər. Bəli, anlamanı yoxlamaq birbaşa təlimdir. B-də deyir, müəllim şagirdlərə dərsin əvvəlində maraqlı sual ünvanlayır, şagirdlər müxtəlif mənbələrdən istifadə edərək suala cavab tapmağa çalışırlar. Bu həm problem əsaslı olar, həm də sorğu əsaslı, sorğu və araşdırma əsaslı öyrənmə olar. İkisində də maraqlı sual verir və uşaqları yönləndirir. Hətta deyərəm ki, problem əsaslı öyrənmənin, sorğu və araşdırma əsaslı öyrənmənin ortaq cəhətlərdir. B-də getdi, C-də deyir, müəllim şagirdlərə ev tapşırığı olaraq müxtəlif bitkilərin yarpaqlarını toplayaraq onlarda olan damarlanma növlərini müəyyənləşdirməyə tapşırır. Yenə təbiət çiçək, böcək, ləçək gəldi. Oldu, sorğu və araşdırma əsaslı öyrənmə. C-də getdi. Müəllim şagirdlərə öyrənmə prosesini daha maraqlı etmək üçün dərsə açıq tipli sualla başlayır və baxın, açıq tipli sualla başlayır, problem əsaslı da olar, sorğu əsaslı da olar. Sorğu və araşdırma əsaslı da olar. Amma davamında deyir ki, şagirdlər isə öz növbəsində müxtəlif fərziyyələr səsləndirirlər. Harda fərziyyə sözü varsa, bu sorğu və araşdırma əsaslı öyrənmədir. Yaddan çıxartmayın bunu. Harda cəlb sözü, fərziyyə sözü, maraq oyatma, yönətmək, təhqiqat, tədqiqat, əlaqələndirmək gördünüzsə, sorğu və araşdırma əsaslı öyrənməni götürün. Yedidir, müəllim şagirdlərin daha yaxşı yadda saxlamalarını təmin etmək üçün onlara cütlər şəklində metalların xüsusiyyətlərini bir-birlərini qeyri-verbal formada izah etmələrini tapşırır. Qeyri-verbal forma nədir? Oyunlaşdırma, yəni oyun əsaslı öyrənmə. Uşaqlar səhnələşdirirlər, kodlaşdırırlar, kodlaşdırma öyrədən oyunlardan istifadə edirlər, qeyri-verbal formada çatdırırlar bir-birlərinə, şagirdlər əylənərək təlim nəticələrinə nail olurlarsa, səhnəci hazırlayırlarsa, interaktivliyi artırırlarsa, şagirdlərin aktivliyi artırsa, şagirdlərin əməkdaşlığa sövq olunması varsa, bunlar hamısı oyun əsaslı öyrənmədədir. Hətta
Oyun əsaslı öyrənmədə sosial öyrənmə şəraiti yaradılır. Qarşılıqlı ünsiyyət formalaşır. Şagirdlərin sinif icmasına aid olma hissi artır. Amma burada arz olunan davranışı rəğbətləndirmə falan olmur oyun əsaslı öyrənmədə. Yəni burada qeyri-verbal formadan tuturuq ki, bu oyun əsaslı öyrənmədir. Çünki cütlər şəklində eləyir, metalların xüsusiyyətini, yəni burada fikir verin qeyri-verbal. Eləcə verbal desəydi, burada metallardan danışır. Mən bunu bir şey götürərdim. Nədir bu? Sorğu əsaslı öyrənmə götürərdim. Amma çünki sorğu əsaslı öyrənməyə mən qeyri-verbal deyəmərəm, axı orada danışma olur, araşdırma olur. Ünsiyyət olur. Amma Y bəndi yanlış. Bizdən Y bəndi oyun əsaslı öyrənməni istəyir. Cavabım elə Y bəndi olmuş olur. 18-ə baxırıq. Layihə əsaslı öyrənməni tətbiq edən müəllim sinifdə əvvəlcədən hansı fəaliyyətlər etməlidir ki, şagirdlər bu təlim modelini sərbəst sinifdə tətbiq edə bilsinlər? İndi bizdən layihə əsaslı öyrənməni istəyir. Müəllim şagirdlərin özünü qiymətləndirmə və yoldaş qiymətləndirməsi bacarıqlarını inkişaf etdirmək üçün müəyyən dərs saatlarında şagirdlərə qiymətləndirmə rubriki təqdim edərək prosesi təşkil edə bilər. Bəli, özünü qiymətləndirmə, yoldaş qiymətləndirməsi uşaqlar bir tədris boyu bunlardan istifadə edə bilərlər. Qiymətləndirmə rubrikində təqdim eləmək çox gözəl addımdır. Olar. Müəllim formativ qiymətləndirmə zamanı ilk növbədə özü konstruktiv rəylər verməlidir ki, şagirdlərdə də bu bacarıq formalaşsın. Bəli, konstruktiv rəy nədir? İnkişaf etdirəcək. Məsələn, uşaqlar hər hansı bir işi görüb, deyirəm, qurğunu yaxşı işləyibsən, burada bunu eləyibsən, burada bunu eləyibsən, amma bunun üzərində bu işi də görsən daha yaxşı olar. Bu konstruktiv rəydir. Yəni uşağın müsbətində deyirsən, plus mənfisində. 1-2 doğrudur. O da G-bəndində var 1-2, amma davam edək. Müəllim şagirdlərdə araşdırma bacarığını formalaşdırmaq üçün onlara müxtəlif mənbələrdən əsas hissələr təqdim edə bilər. Baxın, mənbələri göstərir, istiqamət verməlidir sadəcə. Layihədə uşaqlar özləri araşdırıb tapmalıdır. Müəllim sadəcə onlara istiqamət verməlidir. Ona görə ki, yanlış götürürük. Deyir, müxtəlif mənbələrdən əsas hissəni təqdim edir. Xeyr, deməlidir, mənbələr budur. Gedin özünüz tapın, öyrənin. 3 yanlışdır. Müəllim şagirdlərə keçdikləri mövzuların əsas hissələrini təkrar-təkrar soruşmalıdır ki, şagirdlərin faktoloji biliyi möhkəmlənib uzun müddətli yaddaşa keçsin. Bu birbaşadır. Dedim ki, harda təkrar-təkrar uzun müddətli sözünü görürüz, birbaşa təlimi götürür. 5-də deyir, ona görə 4-ü çıxıram. Müəllim şagirdlərdə yaradıcı düşüncəni inkişaf etdirmək üçün sinifdə problemli şagird davranışlarına aid müxtəlif dilemmalar müzakirəyə çıxarır. Bayaq dedim, dilemma hardaydı? Dilemma odur ki, iki fikir arasında qalmaq. İngilis dilində whether nöqtələr or var, ha, bax odur. Eləyimmi, eləmiyimmi? İki fikir arasında qalmaq. Məsələn, danışında deyirlər ki, dilemma içərisində qalmışam. Yəni, iki fikir arasında qalmışam. Və problemli bu şagird, problemli şagird davranışına aid müxtəlif dilemma deyirsə, problemi çözməyə, həll etməyə çalışıram. Problem əsaslı öyrənmədim və müəllim şagirdləri sinifdə qrup işlərinə cəlb etməklə onlarda müxtəlif fikirlərə qarşı tolerantlıq göstərməyi, həmçinin ünsiyyət, əməkdaşlıq bacarıqları formalaşdıra bilər. Fikir verin, burada cəlb eləməklə deyil, sinifdə qrup işlərinə cəlb eləyir. Yəni, biz bayaqları cəlb eləmənin maraq cəlb eləmək mənasında demişdik ki, o birdən cəlb eləmək sözünü görüb deyərsən, müəllim, niyə bunu sorğu araşdırma əsası götürmədiniz? Çünki sorğu araşdırma əsası öyrənmədə deyir ki, maraq cəlb etmək, şagirdlərin diqqətini araşdırılacaq məzmuna cəlb etmək üçün müəllim müxtəlif üsullardan istifadə edir. Amma bu deyir, qrup işlərinə cəlb etmək. Ona görə bu, komanda işidir. Həm də əməkdaşlıq var, ünsiyyət varsa bu layihə işidir. Çünki layihə işi komanda işini sevir. Ümumiyyətlə, harda əməkdaşlıqla ünsiyyəti bir arada gördünüzsə, bilin ki, layihə əsaslı öyrənmədir. Çünki düzdür, layihə əsaslı öyrənmə nisbətən çətindir, amma məntiqli mövzular olmağı sevir, komanda işini sevir. Komanda işi nədir? Ünsiyyət əməkdaşlıq bacarıqları. Məhsul hazırlamaq gördünüz layihə şaxların, monitorik gördünüz layihə şaxların, bütün tədris boyu gördünüz, rəqəmsal platforma gördünüz, layihə əsaslı öyrənməni axtarın. Cavabım 1-2-6 olmuş oldu, Y bəndi. 19-cu suala baxırıq. Asinxron tədris, sinxron tədris istəyir. Onlayn müzakirələr, onlayn forumlarla həyata keçirilə bilər. Bu, asinxrona aiddir, çünki onlayn forumlarla deyir, asinxron olur bu, onlayn müzakirələr.
Bu tədris forması şagirdlərə canlı və sürətli əks əlaqədir. Canlı sürətli əks əlaqə sinxrondur. Şagirdlər sosial bacarığın inkişafına daha çox şərait yaranır, sinxrondur. Şagirdlər konsepti daha dərindən düşünməsi üçün lazımı qədər vaxt, baxın, lazımı qədər vaxt sözü asinxrondadır. Yəni 1D olmuş olur. 1D D olan variant A-la D-ni çıxırıq. Plus canlı və sürətli sözü də sinxrondadır. Ona görə də 2B olmuş olur. 2B olan variant da bir B bəndidir, bir də D bəndidir. Biz burdan görürük ki, yəni A-da olan onlayn müzakirə, onlayn forum biraz adamı çaşdıra bilər ki, bu sinxronda sinxron. Ona görə heç vaxt ikisini də çaşdıracaq formada vermirlər. Gördünüz mən nə ilə tutdum? Canlı və sürətli sözündən tutdum ki, B 2A-dır. 2B olan variantda 1B bəndi, 1D bəndi. Və baxıram ki, ikisində də gördünüz 1A, 1A yazıb. Deməli A 1A aiddir. Yəni, heç vaxt onu iki başlı verib sizi çaşdırmazlar. Çünki onlayn müzakirə, onlayn forum həyata keçirilə bilər. Bu sinxronda da olar, asinxronda da olar. Sadəcə, burada nəyə görə? Çünki mən Zoom-la da eləyə bilirəm, sonradan da görüşə bilərəm. Onlayn müzakirələr, məsələn, mənə WhatsApp-da kimsə nəsə yazır və yaxud da dərslə bağlı nəsə soruşur, mən sonra uyğun olanda cavab verə bilirəm. O olur asinxron. Amma canlı-canlı soruşanda o da olur sinxron. Onlayn platformada olur çünki ikisi də. Yəni, ola bilər. Ola bilər, yox elədir. Cavab, hansı olur? 1A olan, yəni B ilə D arasında qalır. Sonra sosial bacarıqlar, ünsiyyət bacarığı da əlbəttə ki, canlı şəraitdə olur və daha çox şərait yaranır. Sosial bacarıqlara daha çox şərait yaranırsa, bu sinxronla bağlı olmuş olur. Deməli, 1A D olur, 2B S olur. Cavab B bəndi oldu 19-da. 20-ci suala baxırıq. 20-ci sualda bizdən nə istəyir? Deyir ki, uyğunluğu tapın. Müəllim tədrisi təşkil edəndə şagirdlərin öyrədilən məlumatları yanlış anlamaması üçün dərs prosesində keçirilən mövzunu keçmiş dərslərlə əlaqələndirir. Hər fəaliyyətdən sonra şagirdlərə anlamanı yoxlayır. Bayaq dedim, anlamanı yoxlamaq haradaydı? Birbaşa təlimdə. Əlaqə, baxın, keçmiş dərslə əlaqə, əvvəlki dərslə əlaqə haradaydı? Birbaşa təlim. Amma bu, layihə əsasında öyrənmə yazıb. Yanlışdır, amma doğru yazıbdır, olmaz. Deməli, açar sözü bildiniz. Dediyim açar sözləri özünüzdə mütləq qeyd edin. Anlamanı yoxlamaq, plus keçmiş dərslərlə əlaqə varsa, bu birbaşa təlimdir. Müəllim istifadə etdiyi bu təlim modelində şagirdlər informasiyanı passiv şəkildə qəbul etməkdən daha çox, elmi məlumatların birbaşa özlərinin iştirakı ilə araşdırılması və alınan nəticələrin müzakirəsini ehtiv edir. Baxın, elmi məlumatı birbaşa özləri araşdırır. Birbaşa özüm araşdırıramsa, bu sorğu və araşdırma əsaslı öyrənmədir. Amma birbaşa təlim yazıb olmaz. Yanlışdır. Birbaşa özüm araşdıramsa, sorğu araşdırma əsaslı öyrənməni həyata keçirir. Üç dənədir. Müəllim bu təlim modelindən istifadə edən zaman əsas diqqət yetirməli olduğu məqam şagirdlərin tədris zamanı əylənməsi yox. Baxın, əylənməsi yox, əylənərək təlim nəticələrinə nail olmaqdır. Baxın, əylənərək, əylənmək odur ki, elə belə əylənirlər, heç dərs qalır qıraqda. Amma əylənərək təlim nəticələrinə nail olmaq deyirsə, oyun əsaslı öyrənmədir. Amma bu problem əsaslı öyrənmə yazıb yanlışdır, yanlışa da yanlış dediyi üçün doğru götürürəm. Cavab 3-dür. 4 dənə deyir, şagirdlər öyrənmə prosesində sual vermək, hipotez irəli sürmək, hipotez də fərziyə deməkdir. Yəni, harada hipotez gördünüzsə, onda da qaça-qaça sorğu araşdırma əsaslı öyrənməni götürün. Araşdırma aparmaq, nəticə çıxartmaq, nəticəni yoxlamaq, təhqiqat xarakterli, türklər deyir, təhqiqat aparmaq, bax o sözdür. Fəaliyyətə cəlb edir, fəaliyyətə də cəlb. Varsa, hipotez varsa, bu məni sorğu və araşdırma əsaslı öyrənməyə yönləndirir. Cavabım doğrudur, doğruya doğru dediyi üçün cavab B bəndi 3-4-dür. 21-ci suala baxırıq. 21-ci sualda bizdən nə istəyir? Deyir ki, müəllim şagirdlərin əvvəlki təlimdə qazandıqları bilik və bacarıqları stimullaşdırdıqdan sonra mövzunu şagirdlərə vizual təsvirlərlə izah edir. Daha sonra şagirdlərə əldə edilən informasiyaları uzun müddətli yaddaşa ötürülməsini təmin etmək üçün verilmiş tapşırığı yerinə yetirmələrini tapşırır. Aşağıda verilmiş situasiyaların hansı müəllimin sinifdə işlətdiyi təlim modelinə uyğundur? Açar sözlərimizə gəlin baxaq. Uzun müddətli yaddaşa ötürmək. Yəni hansı prinsipdə idi bu? 4-cü prinsip, anlamanı yoxlamada idi bu. Plus əvvəlki təlimdə qazandığımı indi əlaqələndirən vizual təsvirlə əlaqə var, inteqrasiya var. Əlaqə var, inteqrasiya var, uzun müddətli yaddaş var. Bu olur Rosenshine birbaşa təlim modeli.
Deməli, indi variantlarda birbaşa təlim axtarıq. A-da nə deyir? Müəllim şagirdlərin əylənərək öyrənmələrini, interaktivliyini təmin etmək məqsədilə sinifdə viktorina təşkil edir. Öncədən müəyyənləşdirilmiş şagirdlərlə bağlı müşahidəsinə əsasən qeyd aparıb əks əlaqə qurur. Əylənərək sözü varsa, onun əsasında öyrənmədir. Bu getdim. B-də deyir, müəllim şagirdləri mövzu ilə bağlı araşdırmağa cəlb edir. Baxın, bu hissiyə kimi super. Olur birbaşa, bu hissiyə kimi görəndə görəm ki, müəllim şagirdləri mövzu ilə bağlı araşdırmağa cəlb edir sözü var. Ona görə cəlb edir varsa, mən bunu nə götürə bilirəm? Nədir bu? Sorğu və araşdırma əsasında öyrənmə götürə bilirəm. Yəni, araşdırma, o elə beləmə araşdırmadadır. Düzdür, şeydə də ola bilər, birbaşa da. Amma əsasən araşdırmadadır. Amma davamlı oxuyaq. O şagirdlərin qarşılaşa biləcəkləri çətinlikləri təxmin edərək onları təlimatlarla tanış edib, meyarları onların diqqətinə çatdırır. Fikir verin, təlimat da var. Mən bayaqları demişdim ki, harda nə gördünüz? Birdən təlimat sözü gördünüz, harada təlimat var, əlaqə var, əvvəlki təlim var. Təlimat ümumiyyətlə gördünüzsə, bilin ki, birbaşa təlimi nəzərdə tutur. Çünki çətini çəkdiyini görür və ona yenə istiqamət verir. Ona görə birbaşa təlimdir. Amma cəlb edir sözünə görə, mən bunu araşdırma götürə bilərəm. Amma cümləmin davamı var. Davamında deyir ki, qarşılaşa biləcəyi çətini təxmin edib, onları təlimatlarla tanış edir. Yəni, əvvəlki olanlarla, əvvəl öyrəndiklərinlə, işləmiş nümunələrlə tanış edir. Təlimatlar odur ki, əvvəl bunların öyrəndiyi, yəni dərs prosesində keçilən mövzunu keçmiş mövzunla əlaqələndirirsə, təlimatlandırmış olur onu. Ona görə təlimat sözü görəndə birbaşa təlimi axtarın. Cavabın B bəndidir. Amma cəlb etmək sözü də dediyim kimi, cəlb etmək sözü də bizi çaşdırmasın. Çünki cəlb etmək sözü əsasən 99% sorğu və araşdırma əsaslı öyrənmədə var. Amma bu deyir ki, cəlb eləyir, amma davamında təlimat da deyirsə, o zaman birbaşa təlim olur. C-də deyir, müəllim şagirdlərə müəyyən edilmiş mövzu ilə bağlı tədqiqata yönəldir. Baxın, yönətmək var. Dedim, yönətmək sözü kimdə idi? Sorğu və araşdırma əsaslı öyrənmədə idi. Bunun üçün şagirdlərə tanış olan, onların şəxsi təcrübələri ilə əlaqəli olan sual verməklə onlar fəaliyyətə başlayır. Proses şagirdlərdə informasiya savadlığı səriştəsini inkişafa da təsir edir. Baxın, təcrübə varsa, praktika da var. Yönəldirsə, sorğu və araşdırma əsaslı öyrənmədi. Bizdən birbaşanı istəyir, cavabın B bəndidir. Bunu sadəcə digərlərini də oxuyaq. D-də deyir, şagirdlər qoyulmuş problemin həlli ilə bağlı fəaliyyətə cəlb olunurlar. Yəni, hər hansı bir spesifik problemə yönəldirirlər. Onlar hazırladıkları prototipi texnologiyanın imkanlarından istifadə etməklə sınaqdan keçirib təkmilləşdirilməli olan məqamları müəyyən edirlər və bu da problem əsaslı öyrənmədə olur. Çünki şagirdlərin həll yolu tapılmasına istiqamət verirəm, sərbəstlik verirəm, mövcud biliklərdən istifadə edib həll yolu tapırlar. Doğrudur. Yedidir, müəllim şagirdləri malik olduqları bilikləri əlaqələndirməklə müəyyən edilmiş problemin həllinə yönəldir. Baxın, əlaqə sözü eləcə öz olsa birbaşa təlim olardı. Amma əlaqə plus yönətmək sözü varsa, bu olur sorğu və araşdırma əsaslı öyrənmə. Baxın, əlaqə də var, yönəldir də var. Bu oldu sorğu və araşdırma əsaslı öyrənmə. Çünki sorğu və araşdırma əsaslı öyrənmənin, əziz müəllimlər, 5 dənə komponenti var. 1. Yönləndirmə. Baxın, yönləndirmə ayrıcarda yoxdur. 2. Əsas sualın qoyulması və hipotez fərziyyənin irəli sürülməsi. 3 araşdırma, 4 nəticə, 5 müzakirə olmuş olur. Və deyir ki, burada şagirdlər müəyyən edilmiş vaxt ərzində səmərəli həll yolu təklif etməli, həll yolunun effektivliyi ilə bağlı dəyərləndirmə aparmalıdır. Bunu da yaddan çıxartmayın. Müəyyən vaxt verilir, vaxt plus təklif və yaxud da təklif plus vaxt varsa, bu da olur sorğu və araşdırma əsaslı öyrənmə. Cavabın B bəndi olmuş olur. 22-ci sual. Yanlış istəyir. Sinxron dərslər üçün virtual qrupların yaradılmasını təmin edən platformaların seçilməsi məqsədə uyğundur. Asinxron üçün virtual qruplar olmalıdır ki, virtual qruplardan, belə deyək, şagirdlər, virtual qruplar, virtual ümumiyyətlə qruplar, qrupların seçimini uşaqlara həvalə eləmək daha məqsəd uyğundur ki, onlar, məsələn, istədikləri vaxt qrupdan məlumatı götürürlər, məsələn, mən qrupları atıram, kim də nə vaxt istəyir, ondan istifadə edə bilər. Yəni, bu asinxron olmadır, ay yanlışdır. B bəndi doğrudur, asinxron dərslərdə virtual platformanın seçimini şagirdə həvalə etmək daha uyğundur. Doğrudur. Yəni, virtualı görəndə asinxron axtarın, sinxronu yox.
canlı onlayn, onlayn dərslərdə bütün iştirakçıların iştirakını təmin etmək üçün prosedurlardan istifadə etmək lazımdır, doğrudur. Müəllim onlayn tədris zamanı şagirdlərin maraq və istəklərini nəzərə alaraq dərs qura bilər, doğrudur. Tədqiqatçılara görə asinxronu sinxron tədris əlaqələndirərək təşkil etdikdə daha faydalı olur. Hətta buna hibrid deyilər, düzdür. Təzə kitabda o haqda verilməyibdir. Yəni, qarışıq olanda hibrid təhsil deyilir o. Həm ondan, həm ondan istifadə olunur. Yanlış olan A bəndidir. Keçək 23-cü sualımıza. 23-də nə deyil? Müəllim yeni dərsi tədris edərkən şagirdlərin effektiv öyrənməsini təmin etmək istəyir. Bu məqsədlə sual-cavab üsulundan istifadə edib, əvvəlki dərsdə öyrənilən bəzi qaydaları şagirdlərin xatırlamalarını təmin etməyə çalışır. Aşağıda verilmiş situasiyalardan hansı müəllimin sinifdə işlətdiyi təlim modelinə uyğundur? Baxın, əvvəlki dərs sözü varsa, Rozen Şahinin birbaşa təlim modelidir. Bu da 4-cü prinsip anlamanı yoxlayanla bağlıdır. Çünki şagirdlərin öyrənməsini təmin edir. Əvvəlki dərsdə öyrənilən bəzi qaydalar şagirdlərin xatırlamalarını təmin etməyə çalışır. Görüm, onlar anlayıblar, yoxsa yox. Yəni, birbaşa təlim modelindən söhbət gedir. Düzdür, onların prinsiplərini bir-bir soruşmur ki, kimdə nə olur. Onu soruşmur. Sadəcə, mən özüm deyirəm ki, biləsiniz. A-da deyir, müəllim şagirdlərə keçdiyi dərsin məzmunu ilə bağlı bir neçə həyati problem təqdim edir. Şagirdlər qruplara bölünərək mövcud biliklərini istifadə edib həll yolu tapmağa çalışırlar. Həyati problem plus mövcud bilik varsa bu problem əsaslı öyrənmədir. Çünki problem əsaslı öyrənmə nəyi sevir? Problem əsaslı öyrənmə də deyir ki, real həyati problem olsun, dilemma olsun, mövzu seçimində sərbəstlik verirəm, təklif edilən konkret problemi həll edirəm, yumşaq bacarıqlarda inkişaf elətdirirəm. Bu, problem əsaslı öyrənmədir, amma bizə Rozenşahin lazımdır. B-də deyir, müəllim dərsi maraqlı bir sual verərək başlayır və şagirdlər müxtəlif fərziyyələr irəli sürəndən sonra araşdırmaya başlanılır və müəyyən nəticələr əldə olunur. Baxın, müxtəlif fərziyyə var, hipotez var. Fərziyyə varsa, sorğu və araşdırma əsaslı öyrənmədir. C-də deyir, müəllim mövzunun müəyyən hissəsini şagirdlərə təqdim edəndən sonra baxın, hissəsini deyir, hissə var. Hissəni deyir, təqdim edəndən sonra onların anlamalarını yoxlamaq üçün təqdim olunan hissəni interpretasiya etməsi, interpretasiya edilməsini tapşırır. Baxın, interpretasiya edilmə ümumiyyətlə sözü, interpretasiya anlamaq deməkdir. Məntiqi təfəkkür anlamaq, konseptual bilik. Yəni, belə deyim də, anlama öyrəndiyini özün başa düşdüyün kimi deməyinə interpretasiya deyilir. Plus burada anlamanı yoxlamaq sözü var. Anlamanı yoxlamaq sözündən də tuturuq ki, bu həm də hissə sözü var. Oradan da tuturuq ki, çünki hissələrlə eləyirəmsə, hissə sözü var, anlamanı yoxlamaq var, plus 3 dənə açar sözü var. İnterpretasiya varsa, bu birbaşa təlimdir. Cavab C bəndidir. D-də deyir, müəllim bölmənin sonunda suallar hazırlayır və hər düzgün cavabı 5 halla qiymətləndirəcəyini bildirir. Daha sonra sualları şagirdləri ünvanlayaraq cavabları əsasən müvafiq hallarla qiymətləndirir. Harada hal, bal gördünüzsə, bilin ki, oyunlaşdırmadır. Cavab da oyunlaşdırma olmaz. Cavab C bəndidir. Y-də deyir, müəllim şagirdlərə nisbətən daha çətin problemi təqdim edir. Hansı ki, şagirdlər qruplara bölünərək problemi həll etməklə ortaya real məhsul qoymaq, real məhsul qoymaları mütləqdir. Baxın, daha çətin problem təqdim edir. Eləcə problem demir. Daha çətin problem var. Real məhsul varsa, bu layihə əsaslı öyrənmə olmuş olur. Amma eləcə problem olsaydı, bu problem əsaslı olardı. Amma daha çətin problem varsa, nisbətən çətin məntiqli mövzu varsa, bu olur layihə əsaslı öyrənmə. Həm də real məhsul deyir. Məhsulu hazırlayıb qoyuramsa, təlimin yekununda şagirdlərin araşdırdıqları məlumatlar əsasən məhsul hazırlanıb təqdim olunursa, bu layihə əsaslı öyrənmə olur. Cavabım burada C bəndi oldu. Yardımdan da çıxdı, nəyə soruşur? Birdən Rozenşahin birbaşa təlimi soruşurdu, o da C bəndidir. Maşallah, o qədər uzundur ki, bilmirik ki, hansı-hansıdır, ancaq belə, şəxsən mənim xoşuma gəlir, yəni maraqlı suallardır, amma bütün variantları analiz eləmək lazımdır, yalnız birini yox. Mən sevirəm digər variantları analiz eləyəndə, istərsəmiz o variantlardan da nəsə çıxır. Onda da adam daha yaxşı öyrəndi. Deyirsən, ha, bu buymuş, bu da buymuş. Həm də təkrar elədikcə daha yaxşı yadda qalmış olur. İnşallah ki, xeyrini görərsiniz. Həqiqətən maraqlı suallardır dediyim kimi. Təkim qəbulda da işinizi asanlaşdırsın. Yedə deyir, müəllim dərsi tədris edəndən sonra şagirdlərə mövzu ilə bağlı tapşırıqları verir.
Sağ olsun. Şagirdlər tapşırığı bitirəndən sonra müəllim müəyyən edir ki, onların çoxu mövzunu anlamayıb. Baxın, hamısı yox, çoxu. Situasiya ilə bağlı verilənlərdən hansı doğru ola bilər? Bu situasiyada müəllim şagirdlərin mövzunu tədris edəndən sonra anlamanı yoxlamadan birbaşa tapşırıqlar verdiyinə görə belə çətinlik yaranır. Yəni, anlamanı yoxlamayıb, birbaşa təlim modelindən danışır. Bu da doğru fikirdir. Çünki uşaqları bizdən deyir ki, yəni nəyə görə elə olubdur? Bəli, bu doğrudur. Anlamanı yoxlamadan birbaşa tapşırıq versə, bu birbaşa təlim modelidir, bir doğrudur. Bu halın baş verməsinə səbəb müəllimin şagirdlərə intellekt növlərini öyrənmə tərzlərini nəzərə almaması ola bilər. Bəli, çünki hamı verbal, hamı qeyri-verbal, hamı kinestetik, hamı musiqi ritmik ola bilməz axı. Bəli, bu da doğrudur. Çünki çoxu başa düşmüyüsə, müəllim onların öyrənmə tərzlərini düzgün müəyyən etməyib. Cavab 1-2, 3-ə baxaq. Müəllim sinif qaydalarının sayını düzgün müəyyənləşdirməsi problemə səbəb ola bilər. Müəyyənləşdirməməsi problemə səbəb ola bilər. Düzgün müəyyənləşdirirsə, niyə problem olsun ki? 3 yanlışdır. Müəllim qiymətlənmə meyarlarını müəyyən etmədiyinə və şagirdlərə bildirmədiyinə görə bu cür problemlə qarşılaşması mümkün ola bilər. Bəli, meyarlar əvvəlcədən uşaqlara, şagirdlərə çatdırılmalıdır ki, sonda bu nəticəni əldə edəcəyimizi də müəyyən edə bilək əvvəlcədən. Cavab 1-2-4 davəndir. Bu hal ona görə baş verir ki, şagirdlərin özünü monitoring bacarığı zəifdir. Burada özünü monitoringlə bağlı heç nə yoxdur. Axır, uşaqlar sadəcə mövzunu anlamayıb. Özlərini heç nəyə yoxlamırlar. Yəni, bu birbaşa təlim modelidir. Monitoring isə layihə əsaslı öyrənmədə ola bilər. Amma yəni, burada yenə, heç layihə əsaslı öyrənməni qoyuram bir qırağı, burada özünü qiymətləndirir. Özünü monitoringlə bağlı heç bir fikir yoxdur. Ona görə cavabım A bəndi 1-2-4-dür. Sonra keçirəm 25-ci suala. 25-ci sualda bizdən nə istəyir? Deyir ki, müəllimin məxrəcləri eyni olan kəsirlərin toplanmasını şagirdləri öyrətməyə planlaşdırır. Bunun üçün ilk növbədə kəsirlərin nə olduğunu, düzgün və düzgün olmayan kəsirlərin xüsusiyyətlərini şagirdləri birlikdə təkrar edir. Baxın, təkrar varsa göz yumulu kişini çağırırıq, Rozenşahin kişini çağırırıq, birbaşa təlimə gəlir. Deməli, biz variantlarda birbaşa təlim axtarmalıyıq, yəni davam eləyək. Daha sonra toplamanın komponentlərini şagirdlərin diqqətinə çatdırır. Müəllim dərsə belə giriş edəndə şagirdlər yeni dərsə daha yaxşı anlayır. Bundan sonra müəllim bir neçə misal üzərində vacib qaydaları şagirdlərin diqqətinə çatdırır və onlara tapşırıq verir. Görək, hansına uyğundur biz birbaşa təlim axtarmalıyıq. Baxaq. Müəllim maraq ilə öyrənməni uzlaşdıraraq dərsin əvvəlində şagirdlərə maraqlı sual təqdim eləyir. Şagirdlər sual ətrafında araşdırma apararaq bir nəticəyə apararaq müəyyən bir nəticəyə gəlir. Araşdırma və nəticə. Sorğu araşdırma əsaslı təlimin 5 komponenti nə idi? 1. Yönləndirmə, 2. Əsas sualın qoyulması və hipotezin fərziyyənin irəli sürülməsi, 3. Araşdırma, 4. Nəticə, 5. Müzakirə. Fikir verin. Burada araşdırma var. Yəni 4-cü komponent var. Və nəticə var. 5-ci komponent var. Sorğu və araşdırma əsaslı öyrənmənin son 2 komponenti buradadır. Ona görə A-nı götürmürəm. Bizə birbaşa təlim lazımdır. Müəllim şagirdlərə oxu materialı paylayır və şagirdlərə oxu materialını tam başa düşmələri üçün açar sözlərin tapılmasına istiqamət verir. Yadda saxlayın, scaffolding mühiti varsa, istiqamət varsa, Vygotsky nəzəriyyəsi varsa, bu birbaşa təlim modelidir. Çünki birbaşa təlim modeli dərs prosesində keçirilən mövzunu keçmiş dərslərlə əlaqələndirməyi sevir, köhnə biliklərə müraciəti sevir, hər fəaliyyətdən sonra şagirdlərin anlamalarını yoxlamağı sevir, şagirdlərin qarşılaşa biləcəkləri çətinlikləri təxmin etməyi sevir. Şagirdlərə tapşırığı necə həyata keçirəcəyini izah eləməyi sevir, səsli düşünməni sevir, resursların aydın şəkildə hazırlanmasını sevir, hazır nümunəni sevir, əvvəl öyrənilənləri təkrar eləməyi sevir, istiqaməti sevir, stimullaşdırmanı sevir, nə bilim, işləmiş nümunələri sevir, açar sözlərin tapılmasına istiqaməti sevir, uzun müddətli yaddaşa ötürməni sevir, yəni, sevir də sevir, yəni hissələrə bölməni sevir, vaxtaşırı şagirdlərinin öyrənmə səviyyəsini müəyyənləşdirməyi sevir, təlimat, ən əsası təlimatı sevir, əvvəlki təlimi sevir, əlaqə, inteqrasiyanı sevir. Cavabım ona görə B bəndi olmuş oldu. C-də deyir, müəllim havanın çirklənməsinin qarşısını almaq üçün müəyyən bir təklif hazırlamaq üçün şagirdləri qruplara bölür və şagirdlərə müəyyən vaxt çərçivəsində verilən tapşırığı yerinə yetirmələrini lazımdır deyə vurğulayır. Baxın, təklif var. Plus müəyyən vaxt çərçivəsi varsa, bu sorğu və araşdırma əsaslı öyrənmədir. Çünki sorğu və araşdırma əsaslı öyrənmə nəyi sevir?
Ümumiyyətlə, şagirdlərin elmi məlumatları birbaşa özlərinin iştirakı ilə araşdırmasını sevir, tədqiqata yönətməyi sevir, informasiya savadlığını sevir. Ondan sonra, yəni, konseptual biliyi sevir, sonra nə, mövzuya maraq oyatmanı sevir, praktikanı sevir, təcrübəni sevir, ileri sürülən vərziyyənin doğruluğunu tədqiqat aparmaqla müəyyənləşdirməyi sevir. Yəni, ümumiyyətlə, yəni, maraqlı suallar qoyub əlaqələndirməyi sevir, əldə olunan nəticələr şagirdlər arasında müzakirə olunmasına daha çox önəm verir. Yəni, bu, sorğu və araşdırma əsaslı öyrənməklə nəticələnir. Ümumiyyətlə, sorğu və araşdırma əsaslı öyrənmə həmçinin təklif plus müəyyən vaxtı çox sevir. Yəni, təklif olunsun və müəyyən vaxt çərçivəsində verilən tapşırıq yerinə yetirilsin. Yəni, bu, sorğu və araşdırma əsaslı öyrənməyə aiddir. C-də getdi, cavabımız B bəndidir dediyim kimi. Sadəcə A-mız oldu, sorğu araşdırma əsaslı öyrənmə, C-də sorğu və araşdırma əsaslı öyrənmə, D-yə baxıram. Müəllim əsərin şagirdlər tərəfindən öyrənilməsini təmin etmək üçün səhnələşdirmə metodundan istifadə edir. Səhnələşdirmə, əylənmək, əylənərək öyrənmək varsa, onun əsaslı öyrənmədir. Müəllim şagirdlərin baza biliklərindən, yəni köhnə biliklərindən yol alaraq, onları real həyatla bağlı məsələ verərək araşdırıb həll yolu tapmalarına istiqamət verir. Bax, bu da sorğu və araşdırma əsaslı öyrənmədir. Görürsünüz, tapmalarına istiqamət verir. Baxın, buradakı bu istiqamətlə B-dəki istiqamətin siz çaşdırmasın. Burada deyir ki, araşdırıb. Y bəndində baza biliklərim var, yəni köhnə bilik plus əlaqə varsa, bu olur sorğu və araşdırma əsaslı öyrənmə. Çünki sorğu araşdırma əsaslı öyrənmədə əlaqə plus yönətmək, araşdırıb sözü var həm də burada. Araşdırıb həll yolu tapmalarına istiqamət verir. Ona görə bu sorğu araşdırma əsaslı öyrənmədir. Amma B bəndində deyir ki, açar sözlərin tapılmasına istiqamət verir. Yəni uşaqlara təkrar elətdirir ki, uşaqlar tapsınlar açar sözləri. Yəni istiqamət birbaşa da olar, bu sorğu araşdırma əsaslı da olar. Sadəcə baza bilikləri deyilsə və baza biliklərindən, yəni köhnə biliklərdən istifadə edir. Mən sizə yanınızda başda demişdim və ya demişdim, vurğulamışdım ki, harda eləcə əlaqə gördünüzsə, bilin birbaşa təlimdən söhbət gedir. Birbaşa təlimdən söhbət gedir əlaqə gördünüzsə. Amma gördünüz ki, əlaqə plus yönləndirmə, əlaqə plus araşdırma varsa, əlaqə plus araşdırma varsa, bu sorğu və araşdırma əsaslı öyrənmədir. Yəni, baza biliklərimiz təkrarda da ola bilər, yəni birbaşa təlimdə də ola bilər. Amma araşdırıb sözünə görə biz Y bəndini sorğu və araşdırma əsaslı öyrənmə götürürük. B bəndimiz isə olur birbaşa təlim modeli. Çünki bizdən deyir ki, şərtdə demişdik ki, şagirdlərlə birlikdə təkrar eləyir. Oxu materialından söhbət gedir, yəni oxu materialı paylayır, şagirdlər oxu materialına tam başa düşmələri üçün açar sözlərin tapılmasına istiqamət verir. Açar sözün tapılması varsa, bu olur birbaşa təlim. Bunu yaddan çıxartmayın. Açar sözlərin tapılması birbaşa təlimdə yer almış olur. Həm də scaffolding, açar sözlərin tapılması scaffolding deməkdir. Yəni, Vygotsky nəzəriyyəsi. 25B bəndi olmuş oldu. 26-ya baxırıq. 26-da deyir ki, müəllim müxtəlif tullantıların azaldılması və onların təkrar emalının təşkil edilməsi məqsədilə şagirdləri sorğu və araşdırma əsasında öyrənmə fəaliyyətinə cəlb edir. Bu zaman müəllimin fəaliyyətlərindən hansılar sorğu və araşdırma əsasında öyrənmənin mahiyyətinə zid olar. Baxaq. Şagirdlərin tullantıların idarə olunması ilə bağlı sual fərziyyələr irəli sürməsi. Baxın, biz buradan bilirik ki, sorğu araşdırma əsasından danışır. Fərziyyə varsa sorğu araşdırma əsasıdır. Bir, aiddir, amma bizə zidd olan istəyir. Şagirdlərə tullantıların təkrar emalı üçün çox funksiyalı qurğu hazırlamaq. Qurğu varsa hər hansı bir ləvazimat hazırlayır. O, layihə əsaslı öyrənmə ilə bağlıdır. Həm də belə deyək, bu çətin birəsi işdir. Çətin işlər layihə əsaslı öyrənmədə olur. Yanlış olanın biri 2-dir. Şagirdlərin müxtəlif materialların parçalanma sürətlərini araşdırmaq üçün eksperiment aparmalarını təmin edir. Baxın, parçalanma sürətlərini araşdırmaq deyir. Araşdırmaq varsa, bu da sorğu və araşdırma əsaslı öyrənmədir.
parçalama sürəti sözünü görüb daha hissələrə bölmək götürməyinə birbaşa təlim birdən çaşarsınız. Şagirdlərin müstəqil şəkildə sual verməyə və həll yolları araşdırmağa həvəsləndirir. Yeni araşdırmaq var. Baxın, Y bəndində də 25-də dedim, fikrim orada qaldı. 25-də Y bəndində sizi iliştirməsin. Baxın, eləcə əlaqə Rosenshain birbaşa təlim, amma əlaqə plus yönətmək, yönətməyin yanını özünüzdə qeyd edin ki, araşdırma da var. Əlaqə plus araşdırma varsa, sorğu və araşdırma əsaslı öyrənmədir. Görürsüz, burada 3-lə 4-də də araşdırma sözləri var. Bu, sorğu və araşdırma əsaslı öyrənmədir. 1, 3, 4-ü çıxanda cavab 2, 5 qalır, D bəndi, 7 deyir. Şagirdlərə təkrar emal və onun faydaları haqqda məlumat verən sənədə film izlədi və əsas məqamları xülasəsini yazmaq. Bu xülasəni niyə yazaq biz? Yəni, xülasəni yazmaq fikri düzgün yanaşma deyil. Yəni, xülasəni yazıb biz orada nənət cəld eləyəsik. Ona görə bu doğru yanaşma deyil. Ümumiyyətlə, heç birinə, heç bir təlimə aidiyyatı yoxdur. Cavabım D bəndidir. Yəni, biz sorğuda sadəcə təcrübə aparmalıyıq. Praktik olmalıdır. Xülasəni nə edirəm yazım. Ona görə cavabım yanlış olanlar 2 və 5 olmuş, o olur. Keçək 27-ci suala. Birbaşa təlimə uyğun olan istəyir. Baxaq görək, hansılar uyğundur, hansı yanlış. Tədris prosesinə əvvəlki öyrənilənləri təkrarlamaqla başlayan zaman şagirdlər bildikləri ilə öyrənəcəklər arasında əlaqə qura bilir və bu dərindən öyrənməni təmin edir. Bəli, təkrarlamaq dərindən öyrənmə birbaşa təlimdir. Bir doğrudur. Mövzunu tədris etməmişdən qabaq müəllim şagirdlərə çətin gələ biləcək hissələri müəyyənləşdirərək həmin məqamları şagirdlərlə bölüşür. Bəli, yəni onlara istiqamət verir, yön verir. Birbaşa təlimdir. Doğrudur. Hər dərs keçilənləri qısa təkrar etməklə şagirdə imkan verir ki, anlayışları, terminləri yada salsın və yeni mövzu ilə bağlı verilən tapşırıqları əldə etsin. Qısa təkrar varsa, bu da birbaşa təlimdir. Doğrudur, yanlışını hətta da seçə bilərəm. Müəllim yeni dərsi keçən zaman mütləq şəkildə şagirdlərin öyrəndiklərinin tədbiqinə vaxt ayırmalıdır ki, məlumatlar uzun müddətli yaddaşa ötürsün. Uzun müddətli yaddaş sözü də Rosenshainə aididir, yəni birbaşa təlimə. Cavab C bəndə olur, 1-2. Yəni, 4 doğrudur, sadəcə yanlışını atladı seçə bilmirəm. 28-də. Müəllim ailə üzvləri mövzusunda yeni sözlər keçir. Bu prosesin daha maraqlı alınması üçün səhnəci hazırlayır, yəni oyun əsaslı öyrənmə. Tapşırıq əsasən şagirdlərin hər biri müxtəlif rollar ifadə edərək yeni sözlərdən istifadə etməklə dialoq qurmalıdırlar. Bu prosesdə şagirdlər həm əylənirlər, həm də yeni biliklərə yiyələnirlər. Uyğunsuzluq istəyir bizdən. Yəni biz oyun əsaslı öyrənmə ilə bağlı olan fikri götürməliyik, yanlış istəyir. Bu təlim modelinin faydalı cəhətlərindən biri interaktivliyi və şagirdlərin dərsdə aktivliyini artırır. Bəli, çünki dialoq qururlar, bir-birindən müxtəlif rollar ifa edirlər. Doğru fikirdir, doğruya doğru doğrudur. Biri götürmürəm, uyğunsuzluq istəyirəm. Bu təlim modelinin əsas xüsusiyyətlərindən biri də yeni materialı üçün lazım olan köhnə biliklərin yada salınması və tez-tez təkrarlanması. Köhnə bilik plus təkrarlama haradaydı? Birbaşa təlimdə. Doğruya yanlış deyib, uyğunsuzdur. İkini götürürəm. Bu təlim modelinin tətbiqi şagirdləri əməkdaşlığa sövq edir və sosial öyrənməyə şərait yaradır. Doğru fikirdir, çünki əməkdaşlıq var, dialoq var, amma yanlışı doğrudur, yanlışın atladığı uyğunsuzdur. Üçü də götürürəm, cavab C bəndə olur. B4-də deyir, bu təlim modelinin tətbiqi zamanı yüksək texnologiyalardan istifadə tələb olunduğu üçün hər şəraitdə istifadəsi mümkün olmaya bilər. Xeyr, oyun əsaslı öyrənmədə çox elə yüksək, yüksək texnologiya, kompüterdən falan hər hansı bir oyunlar falan oynanılsa, ev tapşırıq olaraq verilsə olar. Amma sinifdə olanda yüksək texnologiyaya ehtiyac yoxdur. Çünki səhnəci hazırlayırsan, səhnələşdirirsən. Yəni, yüksək texnologiya kompüterdir, nəm internetdə onları nəzərə tutur. O, yanlışa yanlış dediyi üçün uyğundur, doğrudur. Onu seçə bilmərəm, cavabım C bəndə olmuş olur. 29. Layihə əsaslı öyrənməni tətbiq edən müəllim hansı hallarda yanlışa yol verir? Baxaq. Layihənin mövzusu seçilən zaman şagirdlərin yaş, bilik, bacarıq səviyyəsi ilə əlaqəsi müəyyənləşdirilir və nisbətən çətin və məntiqli mövzuların olmasına diqqət yetirilir ki, bu da doğru haldır ki, uşaqlar, çünki bir yarım il vaxt gedir, bir yarım il üçün, yəni daha nisbətən çətin olması məqsəd uyğundur. Bir doğrudur, amma yanlışı istəyir, seçə bilmərəm. Müəllim bu modeldən hər hansı bir bölmənin sonunda öyrənilən məlumatları tətbiq etmək üçün istifadə edir. Bu, problem əsaslı öyrənmə ola bilər. Çünki hər hansı bir problemin sonunda, dərsin, yəni bir bölmənin sonunda eləyirik,
və araşdırmamızı aparırıq. Problem əsaslı öyrənmə və yaxud da sorğu əsaslı öyrənmə də ola bilər. 2 yanlışdır. Müəllim layihəni təhvil vermək üçün şagirdlərə maksimum 1 həftə vaxt verir və şagirdlər bu vaxt ərzində fərqli mənbələr araşdırıb müxtəlif fərziyyə irəli sürməlidir. Yazıq deyə burcaq 1 həftə necə çatdırsın? 1.5 il olmalıdır. Yanlış 2-3-dür. 4-də deyir, bu təlim modelinin tədbiqi zamanı ilk növbədə açıq sual müəyyən olunur, daha sonra fəaliyyət planı, plan üzrə araşdırma, sonda qiymətləndirmə rubriki vasitəsilə nəticələrin yoxlanılması və prosesin dəyərləndirilməsi həyata keçirilir. Yəni, 1.5 ildə biz bu işləri görməliyik. Açıq sual olur, fəaliyyət planı olur, qiymətləndirmə olur, yoxlanma olur, dəyərləndirmə doğru fikirdir. Bizə yanlış istəyir. Müəllim layihənin uğurlu alınması üçün şagirdləri qruplara bölür, qrup daxilində onlara tapşırıq verir və tapşırığı addım-addım icra etdikcə təhvil vermələri bildirir. Xeyr, mən addım-addım nə edirəm onu, yəni nəticəni əldə edib. Çünki addım-addım icra eləmək olmaz, əsas hissələri təkrar-təkrar soruşmaq olmaz, bölmənin sonunda olmur. Yəni, layihə başa çatandan sonra təhvil verilir. Layihə başa çatmalıdır ki, o təhvil versin. Layihə başa çatdıqdan sonra təhvil verəndə istədiyim nəticəni də əldə eləmiş oluram. Yəni, addım-addım ola bilməz. Layihə işi başa çatandan sonra təhvil vermək lazımdır. Cavabım D bəndi olmuş oldu. Yanlışlar 2-3-5 oldu D bəndi. 30-da layihə əsaslı öyrənmə ilə bağlı yanlış istəyir. Şagirdlər layihə işini tamamlayandan sonra qiymətləndirmə rubriki vasitəsilə həm nəticələri yoxlayır, həm də prosesi dəyərləndirir. Çox gözəl. Nəticəyə də baxıram, dəyərləndirmələrə də baxıram. Doğru fikirdir. Bu təlim modelinin əsas xüsusiyyəti dərsdə şagirdlərdə bilik bacarıq formalaşdırandan sonra onların tətbiqi üçün tapşırıqların verilməsidir. Baxın, bir dərs ərzində olur. Bir dərsində 1-45 dəqiqədə mən uşaqlara layihə işini tapşırıram eləyir. Bu layihə əsaslı öyrənmə yox, layihə işinə aiddir. Yanlışın 1-2-dir. Bu təlim modelində seçilmiş mövzu əvvəlcədən dəfələrlə araşdırılmış mövzu ola bilər. Yalnız təklif olunan həll yolunun yeni olması vacibdir. Bəli, yəni layihə əsaslı öyrənmə ümumiyyətlə yeni yollarla, yəni plagiat olmayan yolları sevir, yeni təklif, yeni yolları sevir. Əvvəlcədən icra olunmamış orijinal yollar sevir. Ona görə 2 doğru, 3 doğrudur. Layihə əsaslı öyrənmə təlim modelindən texniki fənlərin tədrisi zamanı istifadə etmə daha məqsəd uyğundur. Xeyr, təbiət fənləri, ümumiyyətlə sorğu və araşdırma əsaslı öyrənmədə, layihə əsaslı öyrənmədə təbiət fənlərini sevir, texnikini yox. Yanlış elə 2 ilə 4-dür, cavabım B bəndidir. 31-ə baxırıq. Asinxron təhsilə aid deyil. Öyrənmə şagirdlərə uyğun vaxtda baş verir, doğrudur. Yəni, rahat mühit olmalıdır. Şagirdlər tapşırıqlarını yerinə yetirmək üçün öz cədvəlini tərtib edir. Bəli, metakognitiv bacarıqları var, çünki özləri motivasiya yarada bilirlər, özünü qiymətləndirə bilirlər. Canlı və sürətli əks əlaqə qurulması hər zaman mümkündür. Bu, sinxrona aiddir. Canlı və sürətli əks əlaqə hər zaman deyirsə, bu asinxron olur, asinxron olmaz. Müəllimlə əlaqə saxlamaq həm asinxrondadır, həm də sinxrondadır. Onlayn müzakirələr müxtəlif məkanlarda və vaxtlarda keçirilə bilər. Bəli, bu da doğrudur, çünki rahat mühit olur. Cavabım 31 C bəndi olmuş oldu. 32-yə baxıram. Sinxrona, asinxrona aid olan istəyir. Şagirdlər arasında fəal ünsiyyətin qurulmasını və sosial bacarığın inkişafını təmin edən sinxrondur, çünki canlı ünsiyyət var. Fəal ünsiyyət varsa, bu canlı ünsiyyətdir. Şagirdlər tapşırıqların yerinə yetirilməsi vaxtını seçməkdə sərbəstdir. Sərbəst isə bu asinxrondur. Dərslər hər dəfə əvvəlcədən müəyyən edilmiş cədvəl üzrə eyni vaxtda keçirilir. Əgər cədvəli müəllim hazırlayıb uşaqlara verirsə, bu sinxrondur. Yoxsa uşaqlar özləri özlərinə cədvəl qurursa, bu asinxrondur. Amma burada sinxron verir. Şagirdlərdən güclü motivasiya, özünü idarə etmə bacarığı tələb edirsə, bu da onların metakognitiv bacarığını istəyir deməkdir. Bu da asinxron olur. Cavab 1 AC, 2 BD, yəni D bəndi olur. 33-də cədvələ əsasən uyğunluğu müəyyənləşdirin deyir. Sorğu və araşdırma əsaslı təlim modelindən istifadə edərkən ilk öncə şagirdlərdə araşdırılacaq mövzuya maraq oyatmaq, yəni cəlb etmə olmalıdır. Doğrudur. Problem əsaslı öyrənmə modelindən istifadə etməklə əsas məqsəd konkret problemi həll etmək, yəni real problemi həll etməkdir. Doğrudur, real həyatı problem olmalıdır. Doğrudur, cavab bəndi 1-2-dir. Oyun əsaslı öyrənmənin məqsədlərindən biri şagirdlərin öyrənmə prosesinə olan marağını stimullaşdırmaqdır. Bəli, əylənərək öyrənmələrini həvəsləndirmək. Doğrudur, yanlışın atdığı seçənmərəm. Layihə əsaslı öyrənmə zamanı komanda işinin dəyərləndirilməsi üçün qiymətləndirmə rubrikindən istifadə etmək məqsəd uyğundur. Ümumiyyətlə, qiymətləndirmə rubrikindən bütün təlim formalarında, modellərində istifadə eləmək uğurudur. Amma yanlışın atdığı seçə bilmərəm. Cavab B bəndi 1-2.
34-də. Oyun əsaslı öyrənmə haqqında verilənlərdən hansı yanlışdır? Oyun təlim nəticəsinə çatmaq üçün sadəcə bir vasitədir. Doğrudur. İbtidai siniflərdə oyun əsaslı öyrənmə daha effektivdir. Doğrudur. Çünki balacalarla eləmək daha məqsəd olunur. Şagirdlərin arzu olunan davranışını rəğbətləndirmək məqsədi ilə istifadə olunur. Xeyr. Yəni burada rəğbətləndirməli, cəzalandırmalı bir məqam yoxdur. Yəni olmaz. Davranışla bağlı deyil, dərslə bağlıdır. Cavab C bəndi, yanlış budur. Şagirdlərdə qarşılıqlı ünsiyyət formalaşır, doğrudur. Şagirdlərdə sinif icmasına aid olma hissi artır, doğrudur. Yəni istərsəmiz əməkdaşlıq formalaşır. Sinif icmasına aid olma əməkdaşlığın formalaşması deməkdir. Yəni əməkdaşlıq olur. Komanda işi şəklində işləyə bilirlər. Bu da doğrudur. 34 C bəndi olmuş oldu. 35-ə baxırıq. Müəllim alkan molekullarının fəzə quruluşunu şagirdlərə vizual təsvirlərlə izah edir. Daha sonra şagirdlərə plastilin və kibrit çöplərindən istifadə etməklə propan molekulunun mil kürəcik modelini hazırlamağı tapşırır. Baxın, modelini hazırlamağı tapşırır. Verilən tapşırığı icra edəndən sonra edən müəllimin fəaliyyəti haqqında deyilən hansı fikir doğrudur? Baxın, bu qısa zamanda olur. Demir ki, 1,5 ildə olur. Əgər 1,5 il yazmayıbsa, bilin ki, 1,5 il deyil. Deyil, 1,45 dəqiqə, 2,45 dəqiqədir. Yəni, burada da model hazırlayıramsə, bu layihə ilə bağlıdır. Model sorğuda olmur. Model ya layihə əsaslı öyrənmədədir, ya da layihə işindədir. Bu da 1,45 dəqiqə, yəni 1,5 il olmadığına görə layihə işi olmuş olur. Biz deməli layihə iş axtarmalıyıq. Müəllim dərsdə keçirilən tətbiqin təmin etmək üçün layihə dərsdən istifadə edir. Yəni layihə işindən istifadə edir. Doğru fikirdir. Bir dərs üçün müəyyən nəzərdə tutub. A doğrudur. B-də deyir, müəllim şagirdlərin yaradıcı düşünməsini inkişaf etdirmək üçün layihə əsaslı öyrənmə modelindən istifadə edir. Layihə əsaslı öyrənmə uzun müddət aparır. Bu da uzun müddətli deyil. Müəllim şagirdlərin tənqidi düşünmək bacarığını inkişaf etdirmək üçün sorğu və araşdırma təliminin əsaslı təlimdən istifadə edir. Xeyr, modeldə sorğu və araşdırma əsaslı təlim modeli olmuş. Model ümumiyyətlə layihədə olur. Ya layihə işində, ya da layihə əsaslı öyrənmədə olur. Ona görə sorğunda getdi C bəndi. Müəllim şagirdlərin dərsə marağını artırmaq üçün oyunlaşdırma strategiyasından istifadə edilir. Burada oyunlaşdırma ilə bağlı heç nə yoxdur. Bu layihə ilə bağlıdır. Müəllim dərsin əvvəlində yeni dərs izah etdiyindən birbaşa təlim modelindən istifadə edir. Birbaşa ilə də bağlı heç nə yoxdur. Çünki birbaşa təkrarı əlaqəni sevir. 35 aldı, 36 da. Sorğu və araşdırma əsaslı öyrənməyə uyğunluq istəyir. Müəllim şagirdlərə əməl etməli olduqları təlimatlar siyasını təqdim etməklə onları fəaliyyətə cəlb edir. Baxın, bayaq dedim ki, təlimat sözünü harda gördünüz? Bilin ki, birbaşa təlimdədir. Yaddan çıxartmayın bunu. Təlimat sözü birbaşa təlimdə gedir. Ona görə bir getdi. Müəllim şagirdlərə fərziyə irəli sürüb onlara müxtəlif həllər və cavablar araşdırmağı tapşırır. Fərziyə var, araşdırmaq var, bu sorğu və araşdırma əsaslı öyrənməlidir. İki doğrudur. Müəllim şagirdlərə təyin etdiyi bir mənbədən məlumat toplamağı tələb olunduğunu təhqiqat işinə yönəldir. Xeyr, bir mənbə yox, yəni müxtəlif mənbələr olmalıdır. Bu, yəni doğru yanaşma deyil. Yəni müxtəlif mənbələr bir mənbədən olmamalıdır. Müxtəlif mənbələrdən istifadə daha məqsədə uyğun olur. Çünki sorğu eləsən, araşdırmayasan, amma bir mənbədən eləsə istədiyim nəticəni əldə edə bilməyəcək. Ona görə yanlışa yanlış dediyi üçün doğrudur. 2-3-cü cavabım C bəndidir. Bu modeldə həm deduktiv, həm də induktiv yanaşma istifadə olunur. Doğrudur, çünki ümumidən xüsusiyə, xüsusdən də ümumiyə doğru gedə bilirəm. Ümumi fikirdən xüsusi fikrə, xüsusi fikirdən də ümumi fikrə gedə bilirəm. Piaget nəzəriyyəsində məntiqi təfəkkürdə öyrəndiyimiz deduktiv, induktivi nəzərdə tutur. Doğrudur, yanlışı notada seçə bilmirəm, cavab C bəndi. 37. Düzgün istəyir. Sinxron tədrisdə bütün iştirakçılar eyni zamanda onlayn olmalıdır. Bura kimi super. Və bu hər zaman mümkündür. Xeyr, hamının internetdə eyni anda olmur, xeyr olur, problem ola bilər. Ona görə anı düzgün götürməmərəm. Yəni, vədən əvvələ qədər doğrudur, vədən sonra olmaz. Sinxron tədrisdə canlı onlayn görüşlər lazım olduqca təşkil edilə bilər. Bəli, sinxronda canlı onlayn görüş lazım olduqca təşkil edilə bilər. Lazım olduqca deyir. Canlı onlayn görüşlər onsuz da sinxronda həmişə var. Amma lazım olduqca deyirsə, bu asinxrondur. Çünki asinxron canlı deyil axı. Amma lazım olsa, onu canlı deyə bilərlər. Asinxron təsir dərhal rəy sinxrondadır. Amma rəyin gecikməsi asinxronda olur. Ona görə yanlışdır. Çünki canlı dəstə müəllim dərhal rəy verə bilir. Ənənəvi sinif otaqlarında da dərslər sinxron tədrisdə keçirilə bilər. Doğrudur. Ənənəvi sinif otaqlarında kompüterdə məsələn qoyulur, kompüterlə, platformalarla, yəni onlayn platformalarla keçirilə bilər.
Məsələn, bax, elə sertifikasiyanın müsahibəsi bir növ elə sinxron gedir. Çünki kompüterlə hər hansı bir, yəni məktəbdə olur, müəllim kompüterin arxasında oturur, bəs onu sual-cavab edirlər, ənənəvi sinif otaqlarında keçirilir. Və yaxud da şagirdlər üçün özü də, məsələn, müəllim gələ bilmir və yaxud da müəllim hər hansı səhhətində problem varsa, oturur kompüterin arxasında uşaqlara canlı-canlı keçirir. Doğru fikir budur. Sinxron tədrisdə şagirdlərin sayı çox olduqda daha da səmərəli olur. Xeyr. Çox olanda canlı dərsdə problem olur, amma asinxronda çox uşaq olsa problem olmaz. Çünki rahat vaxtda kim nə vaxt istəyir oturur dərsini hazırlayır. Məsələn, bizim hazırladığımız dərsi bunu rahat vaxtda hər kəs rahat şəkildə qulasa bilər. Amma canlı olsa, canlı da gərək həmən dəqiqə sən orada olasan. Sonradan qoşulsan, qulaq asa bilməyəcəksən. Elə olur. Ona görə 37 orada olur, D bəndi. 38-ə baxırıq. 38-ci sualda nədən danışır? Sinxron asinxronun oxşarca uyğunluğu istəyir. Sinxronun üstünlüyünü, asinxronun üstünlüyünü. Şagird və müəllim arasında məlumat və təcrübələrin ani ötürülməsi. Ani ötürülmə anında sözü varsa bu sinxrondur. Deməli 1A. Öyrənmə şagirdlərin özünə uyğun rahat vaxt deyirsə bu asinxrondur. B 2 ayda oldu. Araşdırma və təhlil aparmağa daha çox zaman varsa bu asinxrondur. Müəllim və şagirdlər fiziki olaraq bir mühitdə ola bilərlər. Bu da sinxrondur. Fiziki olaraq bir sinifdə otura bilərlər, bəli, bir mühitdə ola bilər. Və yaxud da kompüter, müəllim kompüterdədir. Uşaqlar canlı olaraq dərsə baxırlar. Bəli, bir mühitdə gerçəkləşir. Amma asinxron fərqli mühitdədir. Məsələn, mən dərs universitetdə hazırlayıram, sən evdə baxırsan. Fərqli-fərqli mühitdədir. Cavab 1A-dır, 2B-si. Cavab B bəndi olur. 39-a baxıram. Sorğu və araşdırma əsaslı öyrənmədə uyğunsuzluq istəyir. Tədris prosesi şagirdlərin diqqətini cəlb etməklə başlayır. Cəlb etmə varsa bu sorğudur. Doğrudur. Amma uyğun olur. Doğruya doğru deyirsə uyğundur. Bunu götürdük. Şagirdlər informasiyanı pasiv şəkildə qəbul etmir. Özlərinin iştirakını araşdıraraq öyrənir. Araşdırma varsa sorğudur. Doğrudur, uyğundur, götürmürük. Şagirdlərdə müasir dövrdə tələb olunan həyati bacarığın inkişafına təkən verir. Doğrudur, yanlış noktadır, uyğunsuzdur, götürürük. Şagirdlərin yönləndirilməsi, sualın qoyulması, araşdırma, nəticə, müzakirə bu modelin əsas komponentidir. Yönləndirmə varsa bu sorğudur, doğrudur, yanlış noktadır, uyğunsuzdur. Cavab 3-4. 40-a baxırıq. Uyğunluq təşkil etməyən variant istəyir. Yəni, uyğun olmayanı. Şagird tapşırıqları yerinə yetirmək üçün özünə gün rejimi təyinləyirsə, deməli, metakognitiv bacarığı güclüdür. A, asinxrondur. Canlı ünsiyyət daha az yer verir. Bu, asinxrondur. Deməli, bizdən asinxronlar istəyir. Material ötürmək üçün uyğun olan platformalar köməkçi xarakter daşır. Bu, sinxrondur. Yəni, sən dərs hazırsan, kömək hər hansı bir WhatsApp-la, nə bilim, YouTube-la ötürürsən. Bu, asinxron bir dəqiqə materialı ötürmək üçün bir dəqiqə uyğun olan platformalar köməkçi xarakter daşıyır. Məsələn başa düşdüm. Materialı ötürmək üçün uyğun olan platformalar köməkçi xarakter daşıyır. Köməkçi xarakter varsa bu sinxron olur. Şagirdlərdə metakognitiv bacarığının inkişafı varsa bu asinxrondur. Canlı onlayn əlaqələr lazım olarsa həyata keçirilirsə bu da asinxrondur. Çünki lazım olarsa varsa çünki canlı dərs bilirik sinxrondur. Lazım olarsa keçirsə bu asinxrondur. Baxın, A, B, D-yi asinxron oldu. Amma C bəndi sinxrondur. Çünki material ötürmək üçün uyğun olan platformalar köməkçi xarakter daşıyır. Bu, bir şey deyək, materialı ötürmək üçün uyğun olan, bu sinxron da ola bilər, asinxron da ola bilər. Çünki platformalardan danışırsa, platformalar vasitəsilə biz ötürürük. Sinxron da olar, asinxron da olar. İkisinə dair ola biləcək bir fikirdir. Ona görə biz C bəndini yanlış götürürük, amma digərləri 100% asinxrondur. Köməkçi xarakter, yəni biz onun vasitəsilə ötürürük, onu demək istəyirəm. Ona görə 40C-dir. 41-ə baxırıq, uyğunsuzluq istəyir. Layihə əsaslı təlim modelindən istifadə zamanı şagirdlərin yuxarı təfəkkür səviyyəsi, divergent düşüncəsi inkişaf edir. Bəli, nəyə görə? Çünki dedik ki, daha çətin, biraz belə deyək də, nisbətən çətin məntiqli mövzular olması məqsədə uyğundur, doğruya doğru deyir, doğrudur. Sorğu və araşdırma əsaslı təlim modelindən əsasən təbiət fənlərindən istifadə olunur. Texniki yox. Doğruya yanlış deyir, uyğunsuzdur, ikini götürürəm. Problem əsaslı öyrənmədə mövzu seçimində həll yolunun tapılmasında şagirdlərə sərbəstlik verilməlidir. Doğrudur, yanlışın adları da götürürəm, uyğunsuzdur. Cavab 2-3 C bəndi. 4-də deyir, oyunlaşdırma üsulundan istifadə etməklə şagirdlər müəyyən bal, xal qazana bilər ki, bu da sinifdə sağlam rəqabətə gətirib çıxaracaqdır. Baxın, xal var, bal var, bu
doğrudur. Amma rəqabət fikri yanlışdır. Yanlışa da, yanlış dediyinə görə doğru götürürük, uyğun götürürük. Ona görə bizdən uyğunsuzluq 4-ü çıxırıq. Rəqabət sözü olmaz. 42-yə baxıram. Hansı sinxrona aiddir? Öyrənmə eyni zamanda, eyni məkanda canlı ya da onlayn şəkildə baş tutur. Doğrudur 42A. Şagirdlər öyrəniləcək məzmunlar onlara uyğunluq və uyğun və rahat zaman tanış ola bilər. Rahat zaman varsa asinxrondur. Şagirdlər dərs qrafiklərini tapşırıqların təhvil verilməsi zamanı uyğunlaşdıraraq özləri tərtib edəcək. Öz sözü varsa asinxrondur. Şagirdlərdə metakognitiv bacarığın inkişafı varsa asinxrondur. Şagirdlərin sosial bacarığın inkişafı varsa asinxron getmiş olur. Sosial bacarığın inkişafı öz öhdələrinə buraxılır. Yəni uşağın özündən asılıdır, özünün motivasiyasından asılıdır. Bu da asinxrondur. Cavabım A bəndi olmuş oldu. 43-də təlim modellərindən bağlı yanlış istəyir. Oyunlaşdırma oyun elementləri ilə tapşırıqları inteqrasiya etməyi nəzərdə tutduğu halda oyun əsaslı öyrənmə prosesini bütövlükdə oyun əsasında qurmağı nəzərdə tutur. Oyunlaşdırma bal, xal, nişanı sevir, doğrudur. Oyun əsaslı öyrənmək isə bütövlükdə oyun əsasında, yəni səhnəçi qurmaqla həyata keçir. Doğru fikirdir, bunlarda səhvli yoxdur. Bir doğrudur, bizdən yanlış istəyir. Layihə əsaslı öyrənmənin bütün fənlərdə həyata keçirilməsi mümkün olmadığından onun istifadəsi sahəsi məhduddur. Əksinə, bütün fənlərdə istifadə edə bilərik, yanlışdır bu. İkini götürürük. Birbaşa təlimin təşkili zamanı diqqət edilməli əsas məsələlərdən biri şagirdlərin əldə etdikləri məlumatları yanlış anlama ehtimalını minimum endirərək təlimin effektivliyini yüksətməkdir. Bu, doğru fikirdir. Yəni, uşaqlara dəstək olmaqdır, istiqamət verməkdir, scaffolding mühiti qurmaqdır. Bu da doğru olmuş olur. Bizdən amma yanlışı istəmişdi. Deməli, ümumiyyətlə, scaffolding fikri birbaşa da öz yerini alır. 3 doğrudur. Sorğu və araşdırma əsası təlim modelindən istifadə müəllimlərə şagirdlərin inkişafını tam olaraq müşahidə etməsinə imkan vermir, əksinə verir. Çünki mən sorğu və araşdırma əsası öyrənmədə uşaqları həm yönləndirirəm, həm əsas sual qoyuram, fərziyyələr irəli sürürük, araşdırıram, nəticə çıxardıb və müzakirəyə yönləndirirəm. Cavab 2-4-dür, yanlış olanlar D bəndi olmuş oldu. 44-cü suala baxırıq. Uyğunluq pozulmuşdur, deyir. Oyunlaşdırma bu modeli əsasən müəllim şagirdlərin müəyyən xal bal qazanmasını təşkil etməklə şagirdlərin özləri ilə yarışın təmin edir. Harada xal balı gördüyü oyunlaşdırmanı götürür. Oyun əsaslı öyrənmə bu təlim modeli təkcə tapşırıqları yox. Öyrənmə prosesinin özünü bütövlükdə oyun əsasında qurmağa ehtiva eləyir. Bəli, çünki məsələn dərsin hamısını səhnəciklə keçirik. Doğrudur. Layihə əsaslı öyrənmə bu modelin tətbiqi şagirdlərdə yuxarı təfəkkürün inkişafına zəmin yaradır. Nəyə görə? Çünki uşaqlar artıq nisbətən çətin məntiqli mövzuları üzərində işləyirlər. Doğrudur. Sorğu və araşdırma əsaslı öyrənmə bu təlim modelinə görə şagirdlərin informasiyanı passiv şəkildə qəbul etməkdənsə, onu birbaşa özün araşdırması nəzərdə tutur. Bəli, öz araşdırsa daha yaxşı nəticə əldə edəcək. Doğrudur. Problem əsaslı öyrənmə bu təlim modelini tətbiq edən müəllim dərsin effektiv təşkili üçün şagirdləri işlənmiş nümunələr. İşlənmiş nümunə sözünü görən kimi təkrar yadıma düşür. Yəni, təkrarçılıq varsa, hissələrə bölmə varsa, yəni, keçdiklərimizi bir növ təkrar edirsə, köhnə bilik varsa, təkrarlama varsa, bu, uzun müddətli yaddaşa ötürmə deməkdir. İşlənmiş nümunələr, köhnə biliklər deməkdir və bu da birbaşa təlimə aid olmuş olur. Y bəndi yanlışdır. Həqiqətən boğazım qurudu, təki xeyrini görəsiniz. Düzdür, çox maraqlı suallardır, acca qalıbdı. İnşallah ki, axına çatdırarıq. Düşünmürəm ki, hansısa müəllim bunların hamısını bir-bir-bir-bir bütün variantlarına deyir. Sadəcə, mən eləməsəm, ürəyim rahat qalmaz. Ona görə bütün variantların hamısını bir-bir deyirəm ki, tam şəkildə də qavraya biləsiniz. Çünki bir variant gözümüzdən qaçsa, bütün hamısını bir-birinə qatmış olarıq. Davam edək. 45-ci sualda qaldıq. 45-də nə deyir? Dəngim neçə dəqiqə? 1 saat 41 dəqiqət ki, danışıram. Düzdür, vaxt uçur. Sadəcə, amma az sualdır, amma saz suallardır. Həqiqətən çox maraqlı suallardır. Baxaq, 45-ci sualdan. Birbaşa təlim modeli ilə bağlı hansı fikirlər yanlışdır, deyir. Öyrənmə xüsusiyyətlərindən asılı olmadan hər kəs öyrədilə və öyrənə bilər. Doğrudur.
Ən vacib məsələ dərsin düzgün planlaşdırılması və dərs prosesində şagirdlərə aydın tapşırıq verilməsidir ki, istədiyimiz nəticəni alaq, doğrudur. Tədrisə çətin anlaşılan mövzunu kiçik hissələrə bölməklə öyrənməni təmin etmək, hissələr varsa birbaşa təlimdir, doğrudur. Təlim zamanı keçirilənlərin anlama dərəcəsini davamlı şəkildə yoxlamağı özündə ehtiva edir, anlamanı yoxlamaq varsa birbaşadır, doğrudur. Baxın, açar sözlər çox önəmlidir. Mən bir-bir. Ümumiyyətlə, dedikcə, açar sözləri dəftərinizdə yazın, mütləq şəkildə yazın. Çünki açar sözlər sizləri test işləməkdə rahat kömək edəcək. Yedə deyir, yeni mövzu öyrənilən zaman tapşırıqların şagirdlərin zəka səviyyələrinə uyğunlaşdırılması lazımdır. Sadəcə əvvəlki mövzuları istinad eləmək lazımdır. Zəka səviyyələrindən ölçmək düzgün yanaşma deyil. Yəni, əvvəlki ilə, zəka səviyyə ilə uyğunlaşdırmaq yox, əvvəlki səviyyə ilə uyğunlaşdırmaq, əvvəlki biliklə uyğunlaşdırmaq olsa daha məqsədə uyğun olardı. Yəni 45-7. Ümumiyyətlə zəka ilə uyğunlaşdırmaq heç bir təlim modelində yoxdur. 46. Verilənlərdən hansı şagird yönümlü yanaşmaya aid edilə bilməz? Şagirdlərin öyrənmə prosesinin fəal təşkilatçıları olmaları təşviq olunur, yəni maraq tələbatı ödənilsin, fəal olsun. Doğrudur. Şagird layihə və problem əsaslı öyrənmə modelləri vasitəsilə fəal şəkildə təlim prosesinə cəlb oluna bilər. Doğrudur. Müəllim şagirdlərin öyrənmə üsulları və templəri haqqında məlumatlı olmaqla onlara fərdi yanaşma nümayiş etdirir. Diferensial təlimdir, şagird yönümlüdür, doğrudur. Müəllim müxtəlif strategiyalardan istifadə etməklə şagirdlərin öyrənmə prosesi üçün məsuliyyət daşımalarını təmin edir ki, müxtəlif strategiya da varsa, bu da doğrudur. Diferensial təlim və şagird yönümlü prinsipdir. 7 isə deyir, müəllim effektiv dərs üçün şagirdlərin hər addımını planlayaraq vermiş strategiyalardan istifadə etmələrini təşkil edir. Hər addımını planlamaq doğru yanaşma deyil. İstiqamət vermək lazımdır ki, onlar da irəli getsinlər. Yəni 46-yə bəndə yanlışdır. 47-yə baxırıq. Hansı deyir birbaşa təlim modelinə aiddir? Dərs zamanı istifadə ediləcək resursların və ediləcək tapşırıqların əvvəlcədən aydın şəkildə hazırlanması vacibdir, doğru fikirdir. Bəli, birbaşa təlim də aydın şəkildə hazırlanmalıdır. Ki, istədiyimiz, baxın, istifadə ediləcək resursların və ediləcək tapşırıqların əvvəlcədən aydın şəkildə hazırlanması ki, mən istədiyim nəticəyə doğru gedim. Aydın şəkildə hazırlanması doğrudur. B-də deyir, şagirdlərdən müstəqil şəkildə araşdırma edib, problemin həlli üçün yeni həll yolu tapmaq. Baxın, müstəqil şəkildə eləyirsə, araşdırmanı müstəqil eləyib, plus yeni həll yolu tapırsa, bu problem əsaslı öyrənmədir. Daha çox real həyat problemlərin həllinə yönəlirsə və şagirdlərin interaktiv şəkildə çalışmasını tələb edirsə, bu da problem əsaslı öyrənmədir. Çünki real həyat var. Şagirdlər əvvəlcə fərziyə irəli sürüb, sonra araşdırma ilə nəticəni müəyyənləşdirir. Fərziyə var, araşdırma plus nəticə varsa sorğu və araşdırma əsaslı öyrənmədir. Öyrənmənin baş verməsi üçün şagirdlərin hamısının eyni anda, eyni məkanda olması gərəkmir. Bu sinxrona aiddir. Eyni anda, eyni məkanda olması gərəkmir, deyir. Asinxrona aid olur, sinxron yox, çaşdım. Yəni, eyni anda, eyni məkanda olmaq sinxrondadır. Asinxron rahat mühitdir. 47 adım, 48-ə baxırıq. 48-ə nə istəyir bizdən? Birbaşa təlimlə bağlı yanlış istəyir. Şagirdlərin anlamalarını davamlı olaraq yoxlayan, baxın, anlamanı yoxlamaq var. Ona görə birbaşadır. Onların dərsdə aktiv iştirakını təmin edən sistemli bir tədris metodudur. Bu doğrudur. Şagirdlərə tapşırıqların həllini ehtiva edən sadə nümunələr təqdim edir. Bəli, sadə nümunə verir, aydın şəkildə əvvəlcədən təlimatını verir. Doğrudur. Müxtəlif sinif fəaliyyətlərinin icrası uzunmüddətli yaddaşın həcminin artmasına şərait yaradır. Qısa müddətli olmaz. Çünki dedik, birbaşa təlim modeli informasiyanı uzunmüddətli yaddaşa ötürür. Dördüncü prinsipimiz nə idi? Anlamanı yoxlamaq. Baxın, anlamanı yoxlayın, uzunmüddətli yaddaş ötürür. Ona görə C yanlışdır. Müəllim öyrədəcəyi məzmunla bağlı tapşırıqları hazır nümunəsini verməklə şagirdlərin məsələləri daha tez effektiv həll etmələrinə dəstək verir. Yəni, işlənmiş nümunə verir, hazır nümunə verir. Bu da doğrudur. Birbaşıya aiddir. Əvvəl öyrənilənlərin təkrarı ona görə lazımdır ki, qısa müddətli yaddaşın həcmi azdır, öyrənilən məzmun asanlıqla unudula bilər. Yəni, uzun müddətli yaddaşa keçirməliyəm. Doğru fikirdir, təkrarla bağlıdır. 48-7 də doğrudur, cavabım C bəndir. 49. Hansı fikir yanlışdır? Problem əsaslı öyrənmədə təklif edilən həll yolunun keyfiyyəti baxımından da qiymətləndirmə aparılır. Doğru fikirdir. Ümumiyyətlə, qiymətləndirmə hamısında aparılır. Layihə əsaslı öyrənmə, problem əsaslı öyrənməyə nisbətən daha geniş vaxt əhatə edir və daha əhatəli mövzu ilə bağlı olur. 1,5 ilə əhatə edir, bu dedik.
Doğrudan o problem əsaslı öyrənmə 1.5 ilə əhatə eləmir. Həm layihə əsaslı öyrənmə, həm də problem əsaslı öyrənmədə müəllimin işi əsasən fasilitatorluqdur. Bəli, istiqamət vermədim ya da istiqamət verirsəm birbaşa təlimdə dilədir. Müəllim ümumiyyətlə hamısında istiqamət verməlidir. Uşaqlar da özləri oraya yönəlməlidirlər. Layihə əsaslı öyrənmə şagirdlərdə 21-ci əsr bacarıqlarını formalaşdırmaq üçün ən önəmli yanaşmalardan biridir, doğrudur. Çünki 4M1KH üsulu, sonra 3N qızıldarə, Golden Circle, Kipling modeli, yəni bunlar hamısı eyni şeydir, 4M1KH Kipling modelidir. Golden Circle, qızıldarə, 3N-dir. Yəni bunlar layihə əsaslı öyrənmədə istifadə olunan üsullardır və hal-hazırda da çox istifadə olunur. Problem əsaslı öyrənmədə problemin həllinin hər məqamında şagirdlər müəllimin verdiyi təlimatlar əsasında fəaliyyətlərini tənzimləyir. Ümumiyyətlə, bu birbaşa təlimat varsa, bu birbaşa təlimlə bağlıdır. Təlimat sözünü yadınızdan çıxartmayın. Birbaşa təlimdə təlimatlar olmalıdır. Ona görə 49-Y bəndi olmuş oldum. 50-ci suala gəldi, yanlış istəyir. Sorğu və araşdırma əsaslı öyrənmə modelindən istifadə edərkən, müəllim şagirdlərin əldə etdikləri anlayışları daha yaxşı anlamalarını təmin eləmək üçün onları əlavə məlumatlarla təmin eləyir, doğru fikirdir. Asinxron tədris zamanı şagirdlərin dərslərdə fiziki iştirakını təşkil etməklə keçirilməsi mümkün olsa da, bu təlim onlayn dərslər üçün daha məqsəd uyğundur, bu da doğru fikirdir. Çünki bayaqdan dediklərimiz şeylərdir hamısı. Sonra nə deyir? Sinxron və asinxron dərslərin təşkili şagirdlərin müxtəlif zamanlarda və müxtəlif məkanlarda öyrənməsini təmin etməyə nəzərdə tutur. Doğrudur. Müəllim şagirdləri edə biləcəkləri səhvlərlə bağlı öncədən məlumatlandırması problem əsaslı öyrənmə modelinin istifadəsi zamanı vacib hesab olunur. Səhvlərlə bağlı öncədən məlumat deyir. Təlimat verir onlara. Şagirdin qarşılaşa biləcəyi çətinlikləri təxmin eləyin. Kim idi bunu eləyən hamısını? Əlbəttə ki, birbaşa təlimdir. Çünki birbaşa təlim vaxt aşırı şagirdlərin öyrənmə səviyyəsini müəyyən eləyir. Onların anlamalarını yoxlamaq üçün müxtəlif suallarla yazılmış kartlar paylaşır. Şagirdlərə suallar oxuyub cavabları qeyd eləyirlər. Köhnə biliklərə müraciət eləyirlər. Bu birbaşa təlimə aiddir. Cavab D bəndidir. Yedə deyir, birbaşa təlim modelinə görə şagirdlərin yeni anlayışlarının şagirdlər tərəfindən anlaşılmasının yoxlanılması məzmunun uzunmüddətli yaddaşa ötürülməsini təmin edir. Bəli, birbaşa təlim uzunmüddətli yaddaşa ötürür, çünki şagirdlərin əvvəlki təlimdə qazandıqları biliklər, bacarıqları stimullaşdırır, köhnə biliyi təkrarlayır, interpretasiya edir, işləmiş nümunələr verir, açar sözlərin tapılmasına istiqamət verir, təkrarlamanı, dərindən öyrənməni təmin eləyir, şagirdlərə çətin gələn hissələri müəyyənləşdirməyə zəmin yaradır, səsli düşünmələrinə zəmin yaradır, hazır nümunə verir, əvvəlki öyrənilənləri təkrar eləyir. Hamısı doğrudur. Bizdən nə istədi bu? Hansı fikir yanlışdır dedi? O da D-bəndi oldu, çünki o birbaşa təlimə aiddir. Bu Y bəndi də doğrudur. 51-ə baxırıq. Sinxronu müsbət cəhdi deyil. İştirakçılar arasında canlı əlaqə yaradılır, əla. Öyrənmə şagirdləri uyğun vaxt deyirsə, onların keyf istədiyi var. Keyf istədiyi vaxt deyəndə, yəni özləri özünü motivasiya edirlər, özləri özlərini qiymətləndirir və öz cədvəlini qurursa, bu asinxrondur. Cavab B bəndi. Canlı və sürətli əks əlaqə yaradılır. Problem həll etmə daha sürətli baş verir. Şagirdlər arasında ünsiyyət qurulması təmin olunur. Hamısı sinxronda yer almış olur. Verilmiş hansı situasiyaya görə birbaşa təlim elementləri görünmür, birbaşa təlimə aid olmayan istəyir. Müəllim şagirdlərə tapşırıq verməmişdən qabaq tapşırığın necə həyata keçiriləcəyini izah eləyir. Bəli, onları yol, yəni belə deyək, necə həyata keçirəcəyini göstərirsə, dərs prosesində keçirilən mövzunu keçmişlə əlaqələndirməyə bir növ istiqamətləndirir. Da? Yəni, uşaqların qarşılaşa biləcəyi çətinlikləri təxmin etməyə zəmin yaratmış olur. A doğrudur. Müəllim yeni dərs keçən zaman köhnə dərslərə istinad edir və bu hal şagirdlərin mövzular arasında əlaqə quraraq öyrənməsi üçün faydalıdır. Doğrudur. Yeni öyrədiləcək məzmun şagirdləri hissə-hissə keçilməli və hər addımda şagirdlərin həmin hissəni anlayıb anlamamaları dəqiqləşməlidir. Hissə-hissə deyirsə birbaşadır. Şagirdlərə tapşırığı işləməklə bağlı təlimat verən zaman onların təlimatı necə anladıqlarını müəyyənləşdirmək dərs prosesində qeyri-müəyyənliyin qarşısını almış olur. Təlimat varsa birbaşadır. Birbaşa təlimat sözündən yadda saxlayın elə. Əsasən, real həyat problemlərinin araşdırılması və həllinin yönəlməsi, həmçinin müəllim vasitəçiliyi ilə şagirdlərin davamlı monitoringi. Baxın, burada real həyat problemi var. Mən bunu görən kimi qaça-qaça problem əsaslı öyrənməyə götürməliyim. Amma davam edir.
Plus yönəlmə var. Mən dediymişəm, yönəlməni görəndə kim axtarın? Sorğu və araşdırma əsaslı öyrənmə. Buradan görürəm ki, problem əsaslı öyrənmənin üstünə sorğu və araşdırma əsaslı öyrənmə gəlir. İkisini problem əsaslı öyrənmə, problem əsaslı öyrənməni, layihə əsaslı öyrənmə ilə, sorğu və araşdırma əsaslı öyrənmə ilə uzlaşdırsaq, onda nə uyğun olar? Əlbəttə ki, layihə ortaya çıxmış olar. Çünki real həyatı problem problemin əsaslı öyrənmədədir. Yönəlmək sözü də sorğu və araşdırma əsaslı öyrənmədir. Plus, davamlı monitoring edir. Baxın, monitoring sözü hər şeyi həll edir. Monitoring sözü layihə əsaslı öyrənmədə yer almış olur. Ümumiyyətlə, layihə əsaslı öyrənmə, deyərdim ki, bu üsulların hamısında ən pik nöqtədə duran yaradıcı təfəkkürü formalaşdıran təlim modelidir. Ona görə cavabım Y bəndidir, çünki o problem əsaslı öyrənmə deyil, birbaşa təlim modeli deyil, o layihə əsaslı öyrənmə hesab olunmuş olur. 52 deməli cavabım Y bəndi oldu. Nəyə görə? Çünki bir daha deyirəm, real həyatı problem əsaslı öyrənmədir, həllinə yönəlmə deyil, sorğu əsaslı öyrənmədir, davamlı monitoring deyirsə, layihə əsaslı öyrənmədir. Və bunların üçü də var. Deməli, mən problemlə sorğunu üstə gəlim ki, layihəni daha da şiddətləndirim, daha da genişlərdim sahəsinə. Y bəndi yanlış olan Y-dir. 53-ə baxıram. Birbaşa təlimə aid olmayan istəyir. Müəllim dərsdə öyrənilənləri uzunmüddətli yaddaşa keçirmək üçün öyrənmə prosesinə arar verərək şagirdlərin anlamasını yoxlayan suallar verir. Anlamanı yoxlamaq var. Plus uzunmüddətli varsa bu birbaşadır. Müəllim şagirdlərin müstəqil şəkildə icra etdikləri tapşırıqları yoxlayıb, üzərində düzəliş edərək şagirdləri təqdim edir. Bu, şagirdi yönətmək lazımdır, scaffolding mühiti yaratmaq lazımdır, istiqamət vermək lazımdır. Üzərində düzəliş edib uşaqlara hazıra nəzir qonmasının şərait yaratmaq olmaz. B yanlışdır. Cavabım B bəndidir. 50C-yə baxıram. Şagirdlər məzmunu dərindən öyrənmək üçün materialı tez-tez təkrarlayıb sual cavab edir. Tez-tez təkrarlama varsa birbaşadır. Müəllim şagirdlərin müstəqil tapşırıqların icrasına tam hazır olduqları müəyyənləşdirdikdən sonra onlara müxtəlif tapşırıq verir, doğru fikirdir. Müəllim mətnin əsas ideyasını müəyyənləşdirən zaman şagirdlərdən səsli düşünmələrini istəyirsə, bu da birbaşa təlimdə yer alır. Səsli düşünmə birbaşa təlimdədir, yaddan çıxartmayın. 53-yə, 54-də asinxronla sinxron istəyir. Asinxronla hibrid istəyir, çaşdım. Şagirdlərə əks əlaqə anında verilmir. Bu asinxrondur. Canlı dərslər keçirilsə də, əsasən onlayn dərslər üçün məqsədə uyğundur. Bu da asinxrondur. Dərslər bir hissəsi canlı, bir hissəsi onlayn olursa, bu qarışıqlı remixdir, hibriddir. Dərsin materialları əvvəlcədən şagirdlərə göndərilir, tapşırıq verilir. Daha sonra əvvəlcədən müəyyən olmuş vaxtda canlı onlayn dərslər təşkil olunur və müzakirə təqdimat keçirir. Bu da hibriddir. Yəni, ondan da var, bundan da var. 1A, B, 2, C-dir. 55-ə baxırıq. Hansı deyir, aşağıdakı verilmiş fikirlərdən hansı şagirdlərin səmərəli öyrənməsi üçün pedagoji baxımdan peşəkar addım sayılmır. Müəllim yeni mövzunu tədris etmədən öncə şagirdlərə əvvəlki əlaqəli mövzularla bağlı nələri öyrənməkdə problem yaşadıqlarını bölüşməyə şərait yaradır. Əvvəlki ilə bağlı deyirsə, bu birbaşadır, yəni köhnə biliyim istəyir, birbaşa təlimdir, bu doğrudur. Müəllim şagirdlərə yoldaşlarının fəaliyyətini qiymətləndirən zaman rubrika əsaslanmalarını tapşırır. Ümumiyyətlə, bütün təlim modellərində olur, rubrik hamısında var, doğrudur. Müəllim tədris olunacaq məzmunu və fəaliyyətləri seçərkən şagirdlərin yaş xüsusiyyətlərini nəzərə alır. Bəli, nəzərə almalıdır ki, istədiyim nəticəni səmərəli öyrənmə mühitini qura bilim. Müəllim təcrübəsindən yola çıxaraq şagirdlərin səhv etdikləri və ya çətinliklə anladıkları mövzuları öncədən onlara bölüşüb müzakirə təşkil edir. Bəli, bu da gözəldir. Çünki şagirdlərin səhv etdiklərini nəzərə alır. Bu, birbaşa təlimə gətirir, çıxardır da. Yəni, onları öncədən bölüşüb, müzakirə edir. Yəni, sinxron-asinxron yanaşmanı da burada görə bilirik. Deyə də doğrudur. Müəllim keçdiyi hər yeni mövzu ilə bağlı şagirdləri bir-bir sual cavab edir və öyrəndiklərinə əmin olmağa çalışır. Onda 1-45 dəqiqə bizə bəs edəsi deyil. Ona görə bu, yanlış yanaşmadır. Və nəhayət, hələ tam 2024-də bu qədər uzun heç bir test izah eləməmişdim. Halal xoşunuz olsun, tək ki, inşallah ki, nəticəsini görərik. Həqiqətən zəhsin batdı, axırıncıya gəldik, amma maraqlıydım. Onu deyim ki, bir-bir variantları oxumaq nəyə görə bizə xeyirdir? Çünki bütün demək olar ki, mövzunun hamısını təkrar eləmiş olduq. Hər dəfə o dediyim açar sözləri təkrar eləməyimiz elə birbaşa təlimə gətirir, çıxardır. Yəni, təkrar eləmək çox önəmlidir.
56-cı sual təlim modellərinə bağlı hansı fikir yanlışdır deyir. Şagirdlərin layihələrini təqdim etməzdən əvvəl sınaqdan keçirmələri onlara yarana biləcək problemləri öncədən müəyyən edib aradan qaldırmaq imkanı verir. Gözəldir. Yəni, bütün təlim modellərində sınaqdan keçirmək lazımdır ki, o aradan qaldırsın problemi. Doğrudur. Sorğu və araşdırma əsaslı öyrənmə modelində istifadə zamanı şagirdlər əldə etdikləri nəzəri məlumatları təcrübədə sınaqdan keçirərək öyrənmə imkanı qazanır. Təcrübə varsa, sorğu və araşdırma əsaslı öyrənmə var. Çünki dedik ki, praktik olaraq öyrənirlər. Doğrudur. Çünki sorğu və araşdırma əsaslı öyrənmə müxtəlif fərziyyənd irəli sürülməni sevir. Təklif irəli sürür və müəyyən vaxt çərçivəsi verir. Araşdıracaq mövzuya maraq oyadır. İrəli sürülən fərziyyəyə müxtəlif həllər, cavablar tapmağı sevir. Təbiət elmlərini sevir, texniki fənləri sevmir, həyati bacarıqların inkişafını sevir, şagirdlərə əlavə məlumatlarını təmin etməyi sevir. C-də deyir, birbaşa təlim modelindən istifadənin mahiyyəti müəllimin şagirdlərinin müstəqil işləməsinə şərait yaradıb, onların uğur qazanmasını təmin etməkdir. Yəni, birbaşa təlimin əsas mahiyyəti siz nədir? Tədrisin kiçik hissələrə ayrılıb şagirdlərə aşılanması öyrədilməsidir. Amma bu, ayrı şeydən danışır. Yəni, bu, yanlış fikirdir. Müstəqil işləməsinə şərait yaratmaq deyil. Müstəqil işləməsinə şərait yaratmaq onların uğur qazanmasını təmin etmədir. Müstəqil işləməsinə şərait yaratmaq sərbəstlik vermək problem əsasında öyrənmədə ola bilər. Amma birbaşa təlimin əsas mahiyyəti tədrisi kiçik hissələrə bölüb şagirdlərə aşılamaqdır, stimullaşdırmaqdır, köhnə biliklə yeni biliyi bir növ əlaqələndirməkdir. Deyir, yanlış cəbəndir deyən. Dedir, mənim tədris zamanı təlim modellərindən effektiv istifadə edib şagirdlər də 21-ci əsr bacarıqlarını formalaşdıra və onları müstəqil həyata hazırlaya bilər. Çox da gözəl qaydadır. Olar. Problem əsaslı öyrənmə komanda şəklində həyata keçirildiyindən şagirdlərdə yumşaq bacarığın inkişafına şərait yaradır. Bəli, yumşaq bacarıq nədir? Çox xoşuma gəlir bu yumşaq bacarıqla. Bütün dərsdə də o sözdən istifadə edirəm, çox xoşum gəlir. Necə? Yəni, sosial bacarıq, ünsiyyət bacarıq, qolma nəzəriyyəsində necə deyir sosial-emosional öyrənmə? Yəni, insanlar ünsiyyətlə formalaşır, bir-birinə münasibət quraraq, Vygotski nəzəriyyəsində də bunu vurğuluyor ki, mütləq ünsiyyət önəmlidir. Körpü rolu, fasilitatorun olması önəmlidir ki, istədiyimiz nəticəni əldə edək. Bu qədər, xeyirli uğurlu olsun. İnşallah növbəti nə gəlir? Situasiya 4-cü situasiya inteqrativ testlərdə 4-ü izah edəcəm. Xeyrini görəsiniz. Sadəcə dərslər çoxdur deyə vaxt eləyib, hazırlayıb yükləyə bilmirdim. İnşallah bundan sonra mütəmadi olaraq dərslərin izahını yükləyəcəm. Xeyirli olsun, xeyrini görəsiniz.